Salam, sabahınız xeyir olsun. Bu sabah tamaşaçıları gününü bizimlə açanlar sabahı xeyirli və uğurlu şəkildə bugün də açırıq. Bugün bu sabah verilişində çox maraqlı bir mövzuya toxunacağıq. Biz bilirik ki, tarixdə bir çox şəxsiyyətlər var, amma onların adını tarixə yazan bəzən yazılar, bəzən isə onlar üçün ucaldılmış heykəllərdir. Elə məhz bugün həmin o sənətin sahibləri ilə müzakirələrimiz olacaq. Heykəltaraşlıqdan danışacağıq. Əgər sizin də suallarınız və fikirləriniz varsa 05-243-9636 nömrəsinə yazıb ünvanlaya bilərsiniz. İndi isə qonaqlarımızı təqdim etməyin zamanıdır. Bugünkü qonaqlarımız heykəltaraş rəssam Aslan Qasımov. Sabahınız xeyir, xoş gəlmisiniz. Növbəti qonağımız həvəskar heykəltaraş Kazım Tarverdiyev. Siz də xoş gəlmisiniz, xoş gördük. Və günün üçüncü qonağı heykəltaraş Ləyaqət Məmmədov. Siz də xoş gördük, xoş gəlmisiniz. Elə bir mövzu ilə bugün gəlmisiniz, bugün müzakirə edəcəyik ki, bu mövzu həm də tamaşaçılarımız üçün bəlkə də fərqli bir mövzu olacaq. Çünki günümüzdə heykəltaraşlıq dedikdə bir çox insan düşünür ki, həqiqətən də bu sənətlə məşğul olan insanlar hələ də varmı? Amma heykəltaraşlığın qədim dövrünü biz bilirik, çox inkişaf etmiş, çox böyük bir inkişaf mərhələsi keçmiş bir dövrüydü və bugününü biz müzakirə edirik. Keçmişdən bugünə qədər bu sənətdə nə kimi dəyişikliklər oldu? Ləyaqət müəllim, elə sizdən başlayaq, buyurun. Əvvəla bu sənətdə insanın içərisində sevgi olmalıdır. İkinci, zəhmətkeşlik olmalıdır ki, yəni düzdür, bu sənət biraz ağır sənətdir. Bu gillə işləmək düzdür, insanın sağlamına zərər vurur. Aha. Ancaq buna baxmayaraq, mən 30 ildir bu sənəti davam elətdirirəm, yaşadırım. Açığı mən düzdür, rəssamlığı qutarmamışam, kənd təsərrüfat institutunu qutarmışam. Amma uşaqlıqdan bu sənətə sevgi olub məndə. Öz sahəmdə bir 3 il işlədikdən sonra yenidən ayrıldım, təzədən heykəltaraşlıqla məşğul olmağa başladım. Mənim əsas ən çox sənətdə işlərim, əsas bu parkların gözəlləşməsində, rayonların abadlaşmasında bu heyvan heykəlləridir, vəfarələrdir. Bu barədə işlərim çox olubdur. Amma buna baxmayaraq yenə də istiqamət lazımdır. Mən düzdür, insan heykəllərinə keçəndə bunun anatomiyasını dəqiq bilmək lazımdır. Burada mən, misal üçün, Şərif müəllim, Qasım müəllim, bunların istiqamətindən, mən ölçüləri biləndən sonra indi Gəncədə mərkəzdə qoyulan, el mərkəzinin qabağında Nəsrəddin Tusinin heykəlini mən yığıb vermişəm. Rayonlarda Nizami Gəncəyəm abidəsini yığmışam. Ulu öndərimizin Hidər Əliyevin büstünü yığmışam, dəmir yolu vasarında. Hal-hazırda indi də yenə sənəti davam elətdirirəm. Bununla yanaşı da bunu parmaq qarşısında qəlbini də özüm yenə məşğul olam. Yəni davam elətdirirəm. Əslində, çox çətin bir sənətdir söz nəsil mənasında. Çünki orada bir insanı biz görürük, məsələn, rəsimlərdə o insanın cizgilərini göstərmək, onu həmin o, deyək ki, izləyiciyə, ona baxan, tamaşa edən şəxsə çatdırmaq daha asandır. Deyən ki, heykəllərdə. Çünki burada cizgiləri o qədər inci işləmək lazımdır ki, yəni baxan insan o daşın dilindən başa düşsün ki, o daşın üzərindəki, deyək ki, şəxs kimdir? Onun üzərində canlandırılan o heykəlin üzərindəki kimə ithaf olunur bu heykəl? Və bu barədə təbii ki, indi biz yenə də vurguladığım kimi keçmiş və bugün arasındakı fərqləri müzakirə etmək istəyirik. Həvəskarlar da var bu sahədə. Söz nəsil mənasında heykəltaraş olub, amma həvəskarlar qədər də, deyərdim ki, çalışan, həvəskarlar qədər öz sənətlərini tez bir vaxtda göstərir. Bizim həvəskar olmasa da, amma heykəltaraşlarımız da var və onlar paralel çalışırlar. Yəni, burada həvəskar və yaxud da sırf elə heykəltaraş öz olmağından söhbət getmir. Nə dəyişib, bax, sizə görə, Kazım müəllim, nələr dəyişib? Belə demək düz olarsa, Sovet vaxtları, Sovet İttifaqı vaxtları Azərbaycanda heykəltaraşlıq çox güclü inkişaf eləmişdir. Bizim elə Gəncə şəhərimizin özündə neçə yerdə abidələrimiz var idi. Gəncə özü sənətkarlar şəhəridir. Azərbaycanın ən güclü heykəltaraşlarının demək olar ki, əksəriyyəti çoxu Gəncədə yaşayıb, yaradıblar. Ancaq bu ittifaqdan sonra, son devirlərdə nəsə elə bil bir geriləmə var. Yəni, o vaxtdan sonra Gəncə şəhərində yeni abidələr, heykəllər bir neçəni çıxmaq şərti ilə qoyulmamışdı, olmamışdı. Gəncədə bizim hörmətli müəllimiz Şərif müəllim var, gözəl heykəltaraşlarımız
Camal müəllim, Qasım, Rövşən müəllim, Elyar müəllim. İndi bilmirəm bu devletin günahıdır, yoxsa sənətkarların mı? Ancaq Gəncədə ehtiyac var abidələrə, yeni abidələrə, yeni yaradıcılığa. İndi gənc heykəltaraşlarımız da... Bu barədə onların üzərinə məsuliyyət düşür, bəli, gənclərimizin üzərinə. Yəqin ki, bundan sonra şəhərin bəzədilməsi, şəhərin gözəlləşməsi, tarixi abidələr yaratmaq, tarixi insanların abidələrini düzəltmək onların üzərinə düşür. Yəqin ki, bu gənc qadırlar, gənc heykəltaraşlarımız indən sonra fəallaşırlar. Biz də ümid varıq ki, onlar fəallaşırlar. Əslində, fəaldırlar, mən belə düşünürəm. Çünki onların əl işlərini... Bəli, onlara da yaratmaq lazımdır, imkan yaratmaq lazımdır. Yerlər olsun, emalatxanalar olsun, işləmək üçün şəraitlər olsun. Əvvəllər təbii ki, o qədim dövrlərdə bu biraz fərqli idi. Əgər bir şəxs heykəltaraş idisa da, onun ləvazimatları daha ucuz qiymətə ərsiyə gəlirdi, daha ucuz qiymətə əldə etmək mümkün idi. Dövrün tələblərinə uyğun şəkildə hal-hazırda heykəltaraşların da əldə etdiyi ləvazimatlar müəyyən qədər öz qiymətindən artıq səddi aşır, keçir və bəzən bu sənətkarlar üçün bir çətinlikdir. Düşünürəm, dövlətimizdə heykəltaraşlara da böyük imkanlar yaradılır, amma məhz bu qiymətlər baxımından tez-tez şikayətçidirlər. Gənc nəslin nümayəndəsi bugün studiyamızdadır. Aslan bəy, siz nə demək istəyərdiniz? Yəni, burada həqiqətən də məsuliyyət gənclərin mi üzərinə düşür? Yoxsa gənclər burada heç də günahkar deyillər? Buyurun. Məsuliyyət təbii ki, gənclərin üzərinə düşür. Aha. Çünki hal-hazırda özüm bir dəqiqə dərs deyirəm. Heykəltaraşda üzrə gənc nəsli tələbələrim də var ki, baxıram ki, maraq doğurur. İnsanlar biraz rəsmə baxırıq ki, yəni toplumda, cəmiyyətdə hər kəs yaxındır. Amma heykəl, az öncə Kazım əlim də dediyi kimi, yəni elə bir, indi mən Sovet dövründə yaşım o dönəmə çatmaq üçün o qədər hakim olmamışam. Amma çox genəldə toplumlardan, böyük müəllimlərdən duymuşam, eşitmişam. Keçmişdə daha çox belə maraq vardı, insanlar hakim idi. Günümüzdə amma biraz çox təəssüflər olsun ki, yeni gənc nəsillər uzaqdır. Amma bu da o anlama gəlmir ki, insanlarda maraq doğurmur. Xeyr, tam tərsi. Mən bəzən studiyamızda dərs keçəndə də fikir verirəm ki, rəsmə gələn uşaqlardır, valideynlərdir, yaxınlarıdır, maraq doğururlar, bu necə olur? Misal üçün deyək ki, masanın üzərində görünən işlər, bunlar hamısı plastilindən, normalda uşaqların məktəbdə işlədiyi plastilindən ərsiyə gəlir bu işlərin hamısı. Amma baxırıq ki, yəni gələn tələbələr, istedadlı həvəskarlar, valideynlər və s. toplum biraz qeyri-adi maraq doğurur. Bu nədir? Yəni, bax, dünənə kimi deyək ki, gələn tələbələr, rəsmə maraq göstərən tələbə bu səfər ücə o rəsmdən ikinci addımı atır, heykələ yönəlir. Niyə? O özlərinə uzaq olan mövzunu daha çox yaxın görürlər, amma əslində o qədər də çox çətin bir şey deyil. Sadəcə bu işin biraz, necə deyim sizə, bir addım atmaq lazımdır, onun içində doğru hərəkət eləmək lazımdır. Əslində, biz bir heykəli də yaradanda, bir rəsmi də yaradanda, gərək orada bir ruh olsun. Biz onu ruhən hiss eləyək, çünki təkcə bu istəklə, sevgi ilə bağlı deyil. Həm də belə insanların və xüsusilə yaradıcı sahədə çalışan insanların emosiyaları çox olur. Biz bunu bilirik və incəsənət sahəsi elə bir sahədir ki, gərək o incə ruhu, duyğunu biz həmin o gəlib ona tamaşa edən şəxsə, müştəriyə çatdıra bilək. Həm də bugün siz vurguladınız, məsələn, gənclərin həvəsi var. Bir baxışdan onlara maraqla gəlir, bu necə ərsiyə gəlibdir, maraqlanırlar. Aydın məsələdir ki, biz az öncə də qiymət mövzusuna toxunduq. Bəs qiymət baxımından sənətkarın işinə dəyər vermək necədir bugün müştərilər tərəfindən? Buyurun, Ləyaqət müəllim. Mənim aləmdə qiymət o qədər önəmli deyil. Yəni, bir rayona gedəndə baxsan ki, əlişlərin orada, o məndən sonra fəxirdir, qürurdur. Yəni, bizdən sonraki nəsildə deyəcək ki, belə bir insanlar yaşayıb, yaradıb. Əslində, sənəti sevmək lazımdır. Dolanışıq da Allaha şükür xalqımız yola verir biz. Belə. Yaradıcılıq olmalıdır. Yaratmaq lazım. Gözəlliyi yaratmaq lazımdır. Budur. Bəli. İşlər çoxdur. İşləmək lazımdır. Biraz zamanlarımızda düzdür. Deyirik, bir balaca tənbəllik var. O da bilmirəm, dövrlə əlaqədərdir. Bu telefonlarla əlaqədərdir. Mən nə qədər cavan işçilərim olub, baxıram ki, bir ay, iki ay sonra işi tərk edirlər. Amma Sovetin vaxtında zəhmətkeşlik olubdur. Bu zəhmətkeşlik də bizim üzərimizdədir, hələ ki, davam elətdiririk. İndi çalışacaq görə, indi
cavan nesillerden göre tapsaq, bu sənəti bizden sonra devam edersin. Ləqət müəllim, çok maraqlı bir məsələyə toxundunuz ki, indi telefonlar mı yaradılıb deyə insanlar bu qədər hövsələsizdir, yoxsa nədəndir? Bu yaxınlarda bir alman filosofun sözünü oxumuşam, deyir, əvvəllər insanlar səbirliydi. Niyə? Çünki hər şey daha çətin şəkildə, daha gec bir vaxtda ərsiyə gəlirdi. İndi insanlar hövsələsizdir. Niyə? Çünki texnologiya inkişaf edib və biz hər şey anında çatmaq istəyirik. Bunun ən böyük, deyərdim ki, zərərləri elə birinci incəsənət sahəsinə gəlib çıxır. Ən adi baxaq, məsələn, elə heykəl taraşlara. İnsan əməyidir. İnsan əməyi ilə ərsiyə gələn bir məsələdir. Əvvəllər onun quruması gözlənilirdi nə qədər müddət, onun ərsiyə gəlməsi. İndi isə aparatlar çıxıb, biz heykəlin müəyyən qədər hissəsini hazırlayırıq. Bəli, qurudulması üçün aparatlara təhvil veririk. Bir günün içərisində həmin o heykəl və yaxud da büst hazırdır. Niyə? Çünki insanın əməyi bugün müəyyən qədər öz əhəmiyyətini itirir. Mən elə istəyərdim bu mövzuya toxunaq. İnsan əməyinin günümüzdə qiymətləndirilməsinə. Buyurun, Kazım müəllim. Əməyin qiymətləndirilməsində belə demək olar ki, indi əl işlərinə, məsələn, rəssam, heykəltaraş işlərinə əvvəlki qiymətləri verə bilmirlər. Ya vermək istəmirlər. Ola bilər ki, sənətdən çox adamın uzaqlaşmağı, asan qazanç yol axtarmağı da bununla bağlıdır. Rəqət müəllim dediyi kimi gənc kadrlar gəlir, sonra qaçırlar. İnanırsan, bir ay işləyib gedir. O yəqin ki, dolanışığa görə də, məsələn, oradan alınan pul, işlənilən əziyyətin, zəhmətin haqqı yetərincə deyil. Onun alətləridir, onun materialıdır, işləməkdir. Ödəmir, ona görə də gənc kadrlar çoxu qaçır. Qaçırlar asan qazanç yol axtarmağa, asan yerlər axtarmağa ki, dolana bilsinlər. Belə şükür, xalqımızın içində dolanırıq, heç kəs ac qalmır. Amma əvvəlki qiymətlər də verilmir sənətkarlara. Ona görə çox sənətkarlar demək olar ki, sənətdən uzaqlaşıblar. Məsələn, biz baxırıq tarixə, 1946-cı ildə Azərbaycanın görkəmli şairi Gəncəmizin incisi olan Nizami Gəncəvinin şərəfinə Gəncədə Nizami Gəncəvinin heykəli ucaldılmışdı Fuad müəllim tərəfindən, Fuad Əbdürrəhmanov tərəfindən. Hələ də o heykəli biz görürük, hələ də o heykələ biz tamaşa edirik. Gəncəmizə gələnlərin hamısı bir Nizami Gəncəvi heykəli tanıyır, həmin o heykəldir. Və hər kəs gəlir ziyarət edir, gül çiçəklər qoyur. Düşünürəm ki, zamanında o heykəl də qoyulmasaydı, bəlkə ötən dövrlərdə, irəliyən zamanlarda kimsə o təşəbbüsü irəli sürüb, həmin o heykəli ora qoydurmaq üçün müəyyən qədər bir vəsait xərcləyəcəkdir. Amma gəlin baxaq, bugün bizdə indi elm mərkəzini vurğuladıq ki, elm mərkəzinin qarşısında, hal-hazırda filarmoniyamızın qarşısında müəyyən heykəllər var. Ancaq şəhərin bir çox yerində son dövrlərdə qoyulan heykəllərə rast gəlmək mümkün deyil. Və biz istəyərdik ki, hər bir yerdə, məsələn, bizim dahi şəxsiyyətlərimizin yaşadığı evlərinin qarşısında onların büstləri qoyulsun. Heykəl də orada əl verməsə, amma büstlərinin qoyula bilər. Elə ən azından bizim Adil İskəndərov kimi sənətkarımız var, onun evinin qarşısında bir xatirə lövhəsi var. Ancaq onun heykəli və yaxud da büstə olsaydı, gələnlər də sənətkarı ziyarət edər deyə mən düşünürəm, bu mənim subyektiv fikrimdir. Və biz gənclər mövzusuna toxunduq, hövsələsizliyi vurguladıq. Aslan bəy, sizə görə nədir səbəbləri? Səbəbləri az öncə ləqət müəllimlə vurguladığı üçün biraz bu texnologiyanın inkişaf etməsi falan, biraz gənc nəsildə istərsə məhz səbirsizlik olur, tez erişmək olur. Yəni, belə bir düşüncə var ki, belə bir ərsiyə var ki, yəni, mən bu işi bugün başladımsa, yəni, bugünə mütləq qutarmalıyım. Hətta bugün deyir, yəni, bir saada kimi deyək ki, napirməyə, deyək ki, hazır oldu. Bu qədər bitdi, getdi. Amma tam tərsi, yəni, bu heykəl elə bir şeydir ki, ilk öncə bunun içində, içərisində qurduğumuz şey karkasdır. Bir karkas heykəlin %50% deməkdir. Bir karkası, əgər sən, deyək ki, tələbə düzgün ərsiyə gətirirsə, artıq sənin heykəlinin %50% qaranti verə bilərəm ki, net hazırdır. Ha, ən zor aşamada budur. Ha, bundan sonraki aşamalarda artıq iş elə bir şeydir ki, yəni ölçülərdir, proporsiyalardır, anatomiyalardır. Bunları dərs vəsaiti var bir də. Ha, bir də belə bir şey də var. Götürmə qabiliyyəti də var, dərs vəsaiti də var. İndi bəzən elə toplumda elə gənc nəsillər də var ki, indi gəlirlər, diqqət edirəm ki, heç bir təhsil olmayan şəxslər də var ki, bir də baxsız, yaşda da böyükdür bir xeyli. Qadınlar olsun, kişilər olsun, yəni elə bir işlər ərsiyə gətirirlər ki, baxsız, heç inanılmaz bir şey ki, demərsən ki, yəni bu həvəskardır. Heç bir sənət üzərində heç bir savadı yoxdur. Amma qıraqdan baxan deyər ki, bu akademiski işdir.
Bəzən də deyək ki, bu işin içində olan elə bir şəxslər var ki, illərlə bu işin içindədir, amma elə bir iş ərsiyə gətirir ki, görürsünüz ki, bu anatomi cəhətdən müəyyən bir proporsiyalar itir. Aslan bəy, maraqlı bir mövzuya toxundunuz. Biz bunu müzakirə edəcəyik. Fasiləmiz var indi. Keçid alaq. Mən istəyirəm bunu geniş əhatəli şəkildə fasilədən sonra yenidən davam etdirək. Siz isə fasilə ərzində bizimlə fikirlərinizi və suallarınızı bölüşə bilərsiniz. Kanalı dəyişməyin. Qaldığımız yerdən davam edirik və bu sabah verilişinin tamaşaçıları bizə yeni qoşulanlar. Bugün heykəltaraşlıq sənətindən danışırıq və indi günün mətbəx sujetini izləməyin zamanında izləyək. Daha sonra isə söhbətimizə elə qaldığımız yerdən davam edəcəyik. Məni izləyən hər kəsə Allahın salamı olsun. 2 günə ləzzətli pərpətöyün turşusunu necə hazırlayıram onu paylaşacağım. Əvvəlcə pərpətöyünləri tərtəmiz yumuşam və lazım olacaq sarımsaq, qənd, duz və sirkə. Balon içinə pərpətöyünləri dolduruyorum. 3 kiloluq balon içinə və üzərindən sarımsaq və 2 diş qənd qoyuram və balonun yarısına qədər sirkə, üzüm sirkəsi əlavə edirəm və 3 kiloluq balona 3 xörək qaşığı duz əlavə edib üzərindən qaynar-qaynar su tökürəm və balon qapağını bağlayıb yaxşı-yaxşı sirkələyirəm balonu ki, sirkə ilə duz hər tərəfə yaxşı yayılsın. Və daha sonra 3 gün balonu üzə aşağı saxlayıram və 3 gündən sonra nəticə möhtəşəmdir. Mən pərpətöyün turşusunu çox sevirəm, çox xeyirlidir. Tərkibində bol vitaminlərlə zəngindir. Hazırlayın siz də nuşucanlıqla yeyin. Təbii ki, qaldığımız yerdən davam edirik. Bugün studiyamızda əl işi də olacaq və mən studiyamızda əl işi olduğu üçün elə qonağımızı təqdim etmək istəyirəm. İndi isə qonağımızı sizinlə tanış edim. Qonağımız ətirli daşlardan süvenir hazırlayan xanım Könül Quliyevadır. Sabahınız xeyir, xoş gəlmişsiniz Könül xanım. Buyurun. Mən istədim mikrofonu götürəsiniz. Xoş gördük sizi. Mən sizin əl işlərinizi görürəm. Mən istərdim ki, elə yaxından da bizim əl işlərimiz hal-hazırda masanın üzərindədir. Məsələn, kameralar vasitəsilə operatorlarımız da bu əl işlərini göstərsin. Bizim tamaşaçılarımız da görsün. Çünki çox maraqlı əl işləri hazırlayırsınız. Mən çox bəyəndim. Bizim üçün nə hazırlayacaqsınız bugün? Mən ilk öncə demək istəyərdim ki, bu köylərimizin kənardan dinlədim. Bu da hardasa tam heykəltaraşlıq demək olmaz. Aha. Amma onun yeni bir forması mı deyək? Versiyası, variantı, bəli. Qolumu əmələ gəldi, aha, bəli. Belə deyək. Bunlar deməli belə xüsusi materiallardan. Aha. Bunun demək adı daş tozu sayılır. Aha. Və bunlardan bu suvenirlər hazırlanır. Yəni bu xüsusi, aha, materiallardan. Bunların tərkibinə deməli xüsusi ətirlər vurulur. Aha. Və bununla da irəli gələrək olur ətirli daşlardan hazırlanan suvenirlər. Aha. Mən istəyirdim bu günlərim sizə bir mücrə hazırlayım. İcazənizlə mən sizə təqdim etmək istəyirəm. Çox gözəl olur. Mənim üçün çox maraqlıdır necə ərsiyə gələcək. Bayaqdan elə gözüm bu əl işindədir ki, çox maraqlıdır. Çox mən istəyirdim nə üçün olduğunu bizə deyəsiniz. Çünki tamaşaçılarımız da bilsin, yəni, məhz bu əl işinin mənası nədir? Belə deyək də, məsəl üçün heykəllər hazırlanır, deyək, aha, ki, məsəl üçün bir bəzək üçün, suvenir üçün. Yəni, ancaq bunlar istəyə uyğun hazırlanır, aha, yəni şəxsə özəl. Belə deyək, məsəl üçün mən sizə hədiyə etmək istəyirəm. Deyək ki, sizin adınız Mehriban xanımdır, bəli, və sizin, bəli, burada M hərfi, M hərfi qoyulur və burada sizə özəl şəkil qoyulur. Sizin zövqünüzə olan demək, çiçəklərin rəngidir, aha, sonra suvenirin rəngidir və istəyə uyğun hazırlanır. Və buna görə də bu belə deyək ki, sırf sifarişlə. Ona görə mən deyək ki, bir dənə suvenir gətirə bildim əlimdə. Çünki hamısı sifarişlə hazırlandığı üçün, aha, onlar artıq təhvil verilibdir. Ona görə bir əl işindən sizin efirinizə mən gəldim. İndi istəyərdim ki, yenə sizə özəl hazırlayım bir dənə əl işimizi və sizə təqdim. Çox sağ olun, təşəkkür eləyirəm bu incəliyiniz, buyurun, üçün. Təşəkkür. Və belə bir sualım olacaq. Ümumiyyətcə, siz vurguladınız sifarişlər olur, mən o sifarişləri artıq təhvil vermişəm. Sifarişlərə əsasən hazırlanır. Bəli, əlimdə qalmayıb hal-hazırda. Müştərilərin qiymət baxımından yanaşması, sənətə dəyər verməsi, biz elə onu da müzakirə edirik bugün. Necədir? Mən böyüklərimiz, bayaqlarım gözəl vurguladılar. Həqiqətən materiala deyirlər ki, məsəl üçün, bunun materialı bu qədərdir, siz niyə ona belə
qiymət deyirsiniz. Yəni nəzərə almalıdılar ki, yəni sifarişçilər biz ona əziyyət çəkirik. Gözümüzün nurunu tökürük. Bəzən uşaqlarımızı rahatlayamırıq. Müəyyən işlərimizi çatdıramırıq. Yəni ona zəhmət tökürük. Yəni ona uyğun yəni tam dəyərləndirilmir. Yəni deyirlər belədir, elədir, amma yenə də sifarişləri özlərinin könüllərincə olunca, yəni razı qalırlar. Aha. Özləri də razı qalır, biz də razı qalırıq. Sənətkarın sənətinə qiymət vermək lazımdır. Burada bəli. Maddiyyatın da önəmi var, həm də digər mənəvi cəhətdən verilən bəli. Dəyər də çox vacibdir. Mən istəyirəm ki, əl işinizi bu gün tamaşaçılarımıza təqdim eləyək. Aha. İndi hazırlayın, prosesi biz izləyəcəyik və mən bəli. Birazdan yenidə sizə yaxınlaşacağam. Çox uğurlar arzulayıram sizə. Çox təşəkkür edirəm. Aslan bəy, söhbətimizə davam edirik. Fasilədən öncə söhbətimiz yarımçıq qalmışdı və biz az öncə də vurğuladıq ki, gənclər var, gəlirlər, həvəsləri çox böyükdür və onlar içərisində bəzən təhsili olmadan belə bu sənətə sonsuz bir sevgi ilə yanaşanlar da var və maraqlısı burasındadır ki, söhbətimizi belə davam etdirmək istəyərdim. Təhsil önəmlidirmi bu sahədə? Buyurun. Bu sahədə təbii ki, təhsil önəmlidir. Niyə önəmlidir? Belə deyim, həvəskar olan Həvəskar olan rəssam və ya heykəltaraş müəyyən bir işi ərsəyə gətirəndə təbii ki, bu özünə xoş gəlir. Hətta ətrafına da çox böyük xoş təsir bağışlayır. Amma Aha. burada digər bir aşama var ki, ərsəyə gətirdiyi iş deyək ki, bəzən görürəm, yəni gələn həvəskarların işləri var ki, çox gözəl bir görüntü bəxş edir. Aha, Amma bunu bir də anatomik baxış açısından baxıldığında müəyyən xırda elementlər var ki, oynamalar olur. Bu da həmin o həvəskara bir balaca, necə deyim sizə, diqqətini cəlb etdiyini bir balaz onda bir həvəs şey qırğınlığı olur. Aha. Yəni onunla əlaqədar təbii ki mütləq yəni anatomik dərs vəsaiti önəmlidir. Yəni bunlar da təbii ki zamanla olan bir şeylərdir. Yəni bir aylıq, iki aylıq olan bir şeylər deyil. Yəni mən hələ ki düzdür yaşım gənc olsa da uşaqlığımdan başlamışam rahat 22 ildir bu işlə məşğulam. Aha. 22 ildir bu işin ərzində hələ də bir şeyləri öyrənməyə çalışıram ki, yəni sənət elə bir şeydir ki, bir dəfə öyrəndim, diploma aldım, qutardım. Xeyr. Bunun davamı var. Bəli, bəli. Heykəlin içində o qədər proseslər var, o qədər materiallar var, o qədər texnika var, o qədər qəlib çıxartmaq çeşidləri var. Bu işləri bu dəqiqə plastilində tutmaqda məqsədim odur ki, az öncə ilk başda veriliş başlığını vurğuladığımız kimi toplum bu dəqiqə bu sənətdən o qədər uzaqdır ki, işə belə baxır, indi bizim bildiyimiz plastilin, uşaqların ibtidai sinifdə əmək dərsində işlətdiyi plastilin. Hal-hazırda yəni o iki əl işiniz plastilinə nərsəyə gəlir. Bu işlərin hamısı plastilindir. Aha. Sadəcə plastilində tutmaqda məqsədim odur ki, bunların eyni zamanda qəlibləri də var. Bəli, bəli. Qəlibləri emalatxanadadır. Sadəcə bunların işin orijinallarını plastilində tutmaqda məqsədim odur ki, bu işə maraq doğuranlara insanlar maraqlı gəlir. Necə olur? Plastin deyirsən, bəzən toxunurlar deyir. Onlar mı biraz, biraz bəli, toxunur, misal üçün basım, necə plastin olur? Məqsəd odur ki, yəni həqiqətən yəni, belə bir şeylər ərsiyə gəlir. Qaldı ki, materiala sadəcə biraz belə deyim, gənc nəslinin, hətta toplumun biraz gözünü qorxduğu şey budur ki, bu cil söhbəti, cili çox insan biraz şey kimi anlayır. Deyək ki, palçıqdır, deyək ki, toxundum, üstüm çirklənə və yaxud da əlim şey olar. Amma ilk başda biz də bu aşamalardan keçirik, bizim də gözümüzü qorxurdular ki, müəyyən zamanın sonra, necə deyim, əlinizi deyir, sərtləşdirir, yəni üstünüz çirklənir və s. və ilaxır. Amma tam tərsi, yəni elə ki, o işləyəndə, o işin içinə girəndə, o obraza girəndə, o tam tərsi, yəni elə də çətin bir şey yoxdur. Əslində bilirsiniz necədir? Sevgi qalib gəlir bütün çətinliklərə. Ona görə də hər zaman deyirlər ki, bir işə ərsəyə gəlməsini, yaxşı bir şəkildə ərsəyə gəlməsini istəyirsinizsə də mütləq sizin o işə sevginiz olmalıdır. Və mən istərdim bu mövzuda Ləqit müəllim bu məsələyə toxunaq. İndi biraz iş sahələrinə sevgi, iş sahələrinə qarşı seçim çox dəyişib. Əvvəllər məsələn sənətkarlar daha çox idi. Biz sənətkarların dövlətin nəzdində fəaliyyət göstərdiyini, həm də sənətkarların bizi təmsil etdiyini daha aydın şəkildə görürdük. Biz onlardan bir çoxunu sənətkar olaraq tanıyırdıq və onlar tez-tez təltif olunurdular və bu da sənətkara verilən qiymətdir. Amma bugün biraz sənət seçimi də dəyişib. Sanki hər kəs standartlaşmış sənətləri üst tutur. Sənət və sözün əsl mənasını incə sənət bir kənarda qalıb. Buyurun. Hə. Mən istərdim bu haqda fikirlərinizi eşidək. Aslan müəllim bəyək düz buyurdu. Dedi, təhsil də lazımdır. Birinci təhsil önəmlidir. Mən birini də əlavə edeyim ki,
təhsilin də arxasında duran, onu ayaqda saxlayan praktikadır. Aha. Düzdür, oxuyub kitablar üzərində qalmasın. İnstitutda dərslər deyirlər, hə bu belə oldu, belə oldu, belə oldu. Ondan sonra iş yoxdursa, o nəticə vermir. Ona görə mən istəyərdim ki, yenə də bu işin başında zəhmət var. Praktika olmalıdır, işləməlisən. Bir dəfə səhv elədin, ikinci dəfə ucuq səhvliyi özün əli gən hiss edirsən, duyursan. Ona görə də yenə deyirəm, mənim gənclərimizə tövsiyəm odur ki, biraz zəhmətkeş olsunlar, gözəl sənətdir. Bir insan ömrü bu sənətə yetmir. Aha. Mən fəxr edirəm, elə bir sənət seçmişəm ki, yəni fikirləşirəm, ürəyimdə o qədər arzular var, o qədər işlər var ki, yeni yaradıcılıq. Baxıram, yaş keçir, hələ mən onu 10%-ını eləməmişəm. Gör, nə gözəl sənətdir bu. Gözəllikdir, gözəlliyi yaratmaq lazımdır. Və bizim borcumuz odur ki, cavanlar bu işə cəlb eləyək, bu iş yaşasın. Yəni, tək bizim dövrümüzdə gözəllik olmasın, bizdən sonra da şəhərlərimiz abadlaşsın, parklarımız gözəl olsun. Belə. Yəni, çalışacaq bu işdə. Heç olub mu ki, məsələn, heç bir sifariş olmayıb, sadəcə bir şəxsdir, çox sevdiyiniz tarixi bir şəxsdir. Siz onun ya büstünü mü, ya heykəlini mi, bir kiçik formada da olsa hazırlanmışsınız. Sadəcə ürəyinizdən gələrək. Laf çox olub. Hələ mən Kətlə Sərbəti İnstitutunu qutarıb Şəkidə işlədim, təyinatımı oraya vermişlər. Orada mən müdürümüzün büstünü yığmışam. Birinci dəfə orada. Özü də nəzə deyim, mən deyəcəm ki, inanmayacaqlar. Mən orada onu gənclə yığıb, gənclə, onda plastilin yox idi. Tez onu mən betondan qəlbə vurub, orada istesər eləmişəm. Və elə bir məndə qabiliyyət olub. Yəni, onu kimə desəm ki, mən betondan qəlb qayıram, inanmayacaqdır. Ancaq onun sıxılması çox çətindir. Rezin qəlb sadədir, tez çıxır formadan. Amma beton qəlbdə, gəri o detalları elə yerləşirəsən ki, o, misal üçün, qoltuğun altındakı olan hissə biraz balaca olmaz ki, oradan sökülüb çıxa bilsin. Bunun özü bir elmdir. Heykət araşıqla bərabər farmorçikdə, yəni tamam bir başqa elmdir. Bunun hamısı bir yerdə cəmlənəndə, deməli, xalqımıza heykələri biz verə bilirik. Yoxsa mümkündür. Həm də burada indi, məsələn, biz təhsil mövzusuna da toxunduq. Gərək insanın o göz qərarı deyirlər də, gözü tərəzi olsun. Gözü tərəzi olmasa, o zərgər dəqiqliyi olmasa insanda o ölçüləri, o cizgiləri düzgün yerləşdirmək də çətin olar təbii ki. Burada riyazi elmlərin də çox böyük bir üstünlüyü var və biz də toxunduq bu məsələyə ki, təhsil çox önəmlidir, vacibdir. Həmçinin burada təcrübə də lazımdır təhsillə birgə. Amma belə bir məsələ var ki, bugün bir çox ailələrdə məhz incəsənətə yönləndirilən övladların incəsənət sahəsində olmasını istəmirlər. Daha deyək ki, bir mənalı sözdür ki, statusu yüksək olan bir işdə ol, şərəfli peşələrimiz var, amma digər incəsənət sahələri ilə də məşğul olmalıdırlar. Bu baxımdan biz saya bilərikmi ki, bugün sənətkarların sayı azdır? Sənətkarların sayı az deyil. Sənəti işlədənlərin sayı azalıb. Çünki tələbat da azalıb. Mən bu incəsənət sahəsində təbii daşlarla işləməyi seçmişdim. Bir peşə kimi rəngli təbii daşlarla üstünlük verirdim. 22 il Rusiyada işləmişəm. Orada çox böyük qiymət verirdilər. O daşlar tapılırdı. Hamısı açıq bazarda satılırdı, hər rəng daş. Və o daşlarla alıb istədiyin bir şəkili, tablonu yaratmaq olurdu. Azərbaycanda o şey qiymət verən yoxdur. Burada, məsələn, bir 10 kvadratlıq bir divarda əl iş eləmək üçün rəngli daşlarla 15 dənə rayona maşın sürmək lazımdır. Buradan, məsələn, Ağdaşa, Göranboya, Yaşıldaşa, Gədəbəyə, Qubuya, Yardımlıya. Hərəsi Respublikanın bir tərəfindədir. 5 kvadrat daş gör, neçəyə başa gəlir. Onu gətirirsən, kəstirirsən. Ona görə sənətin bu növlərinə maraq yoxdur camaqda. Ola bilər ki, maddi baxımdan çox baha başa gəlir. Sənətkara da o baha başa gəlir. Çünki onun çox vaxtı gedir o yığmaq üçün. Demək olar ki, hər şey qazancın və ona verilən dəyərdən asılıdır. Mən belə başa düşürəm. Ona görə də çox sənətkarlar başqa yolla qazanmağa üstünlük verirlər. Ola bilər ki, əsas meyarlardan biri budur.
Elə bir məsələdir ki, günümüzdə indi məsələn biz Sovet dövründən danışmışdıq az öncəki. Sovet dövründə həm Bakıda, həm də demək olar ki, SSR-in bir çox ölkələrində təhsil alan sənətkarlar var idi. Elə Bakının özündə də heykəltaraşlar təhsil alırdılar, bu sənəti inkişaf etdirirdilər və elə bir dövr idi ki, güllənən, çiçəklənən bir dövr idi bu sənət üzrə. Hansı ki, biz həmin o heykəltaraşların bir çoxunun əsərlərini görürük, onların əl işlərini tamaşa eləyirik və xoşa gələn bir mənzərədir. Hətta mən çox zaman bunu deyirəm ki, Bakıda xüsusilə, yəni paytaxtımızda gedəndə bir çox heykəlləri görmək mümkündür. Bəli. Artıq bu mədəniyyət bir müddətdən sonra Gəncədə də formalaşmağa başladı. Müəyyən tikilən yeni binaların qarşısında heykəllər və büstlər ucaldıldı. Bu mənada yaxşı bir məsələdir. Amma sənətkarların peşəyə yanaşması biraz fərqlidir. Sənətkar deməzdim, indi Kazım müəllim də vurğuladı. Sənəti yaşadanlar, onu işlədənlər. Buyurun, Aslan müəllim, nə demək istəyirdiniz bu barədə? Bayaq az öncə Kazım müəllim də vurğuladığı kimi, düzdür, sənətkarlar çoxdur, sadəcə işlədənlər azdır. Hal-hazırda mən özüm də bu dəqiqə emlatxana qurmuşam. Tələbələri qurmaqda da məqsədim odur ki, heç elə bir fikrim də yox idi, bunu da deyim mən sizə. 22 ildən çoxdur bu işlə məşğulam, heç elə bir fikrim də yox idi. Tam özüm üçün hobi amaçlı işləyirdim. Dərs demək kimi heç bir amacım yox idi. Amma iş elə gətirdi ki, bu Novruz bayramı şənliyində icra hakimiyyətinin qarşısında olan tədbirdə təsəvvür edin ki, ayın 5-i tədbir quruldu. Mən biraz basa-bas olan, toplum olan şeyləri tünlükdən qaçan birisiyəm. Bir iki dəfə gördüm ki, tədbir keçirilir. Heç fikir vermədim ki, orada bir rəssamlıq köşkü var. Ayın 5-i, 6-sı bir iki dəfə uzaqdan müşahidə elədim. Ayın 15-i oldu, 16-sı oldu. Bir iki dəfə də yolum o tərəfdən düşdü. Ayın 22-si oradan keçəndə təsadüfən gördüm bir şənlikdir. Bir içəri girim dedim, tək idim. Bir baxdım ki, orada rəssamlıq köşkü var, boşdur. Bu mənə pis bir baxış təsir elədi ki, niyə bu Gəncə, Azərbaycan ikinci böyük şəhərində rəssamlıq köşkü, bir də 20 gündən artıqdır ki, fəaliyyət göstərən tədbirdə o köşk boşdur. Bu millət, sənətkar, tələbə, müəllim, bu insanlar hardadır? Günorta saatlarıydı. Nəysə, biraz çox, necə deyim sizə, biraz həvəs qırıcı oldu, biraz çox pisimə getdi. Axtardım, elədim, oranın rəhbərini tapmaya çalışdım. Çox sağ olsun, yoldaşlar köməkçi oldular. Oranın rəhbərinlə tanışdıq. Sağ olsun, çox xoş görünüşlü bir xanım idi. Anlayışlı qarşıladı. Dedim ki, yəni özüm də rəssamam, illərin heykəltaraşıyam, amma gördüm, çox pis təsir bağışladı ki, mən niyə o köşk boşdur? Olar mı o köşkü mən götürüm? Məqsədiniz nədir? Satış isə. Dedim, bu sənətdə satış yox. Məqsəd? Aha, Aslan müəllim, mən istəyərdim bu hekayənin davamını eşidək və mənim sizə daha bir sualım olacaq. Elə əl işlərinizlə bağlı, studiyamızda sizin əl işlərinizi də görmək mümkündür. Mən istəyərdim bu hekayənin davamını da məsələ fasiləmizdən sonra danışasınız. Bizə maraqlı bir hekayədir. İndi isə fasiləyə keçid alırıq, siz də fasilə ərzində bizimlə fikirlərinizi bölüşə bilərsiniz. Biz yenidən geri dönüş edəcəyik. Bu sabah verilişin tamaşaçıları, sabahınız xeyir olsun. Bizə yeni qoşulanlara mövzumuzu xatırlatmaq istəyirəm. Bugün heykəltaraşlıqdan danışırıq. Əgər suallarınız və fikirləriniz varsa bu səpkidə 050-243-9636 nömrəsini ünvanlaya bilərsiniz. Aslan müəllim, az öncə də məhz həmin o sərgidə, yarmarkada deyək ki, keçirilən o yarmarkada rəsim, daha doğrusu heykəltaraşlıq bölməsinin boş olduğunu gördüyünüzlə bağlı hekayəni bizimlə bölüşürdünüz. Buyurun, maraqlı gəlir, necə oldu sonrası? Həmin o köşkü boş gördüm. Sağ olsun, yoldaşlar köməklik göstərdilər. Oranın rəhbəri ilə tanış oldum. Anlayışlı qarşıladılar. Dedim ki, bəs o köşkü tutmaq istəyirəm. Niyə? Dedim, özüm də bu sahənin sənətkarıyım. Amma mənə çox pis təəssürat doğurdu ki, neçə gündür, neçə həftələrdir fəaliyyət göstərən tədbirdə, yəni o köşk boşdur, boş qalmamalıdır. Bəli, bəli. Satış etmək istəyirsiniz? Dedim, xeyr. Məqsəd odur ki, işləri doldurub sadəcə sərgiləmə, millətə, topluma bunu, bu işi aydınlatmaq lazımdır. Sağ olsun, köməkli göstərdilər. Səhərsi günü, səhər tezlərindən saat 10-da işləri apardım, hamısını köşkə doldurdum. Siz inanın ki, birinci gün baxdım ki, ilk aşamada hər kəs gəlir. O sahəyə, o tədbir olan alana kim gəlirsə, işi bilən, bilməyən, böyük, yaşlı, qoca, uşaq, hamı gəlir. Ən çox da bir şey diqqət etdim ki, gələn sadəcə bu ən xırda işləri biraz uzağa alırdım ki, çox uşaqlar zədələməsin. Gələn toxunur, deyir, bu nədir, bu nədir, maraqlı gəlir. İkinci gün aşamada bir şey fikir verdim ki, gələn telefon nömrəsi istəyir, kursa gəlmək istəyir, kursunuz var, deyirəm xeyir. Belə bir ideya ortaya çıxdı ki, niyə xeyir deyirsən? Bəs bunu yaşatmalısan, millətə öyrətməlisən, sən özünə də həvəs verməlisən.
İnanın menden kat kat yaşta böyük olan kişiler, hanımlar hamısı kurs şey marağındadır. İkinci gündə başladım herkesten bu əlaqə üçün telefon nömrəsi paylaşdım. Üçüncü gündə dedim ki, yox, vizitkanı çıxartmaq lazımdır. Vizitkanı çıxartdım, vizitkanı paylaşdım. Cəmsi 4 gün orada iştirak elədim. Sizi inandırım. Sənət yolunuzda bir reyləyiş oldu demək olar ki. O 4 gün ərzində, demək olar ki, o şey, o həyatın böyük bir planı dəyişdi. 4 gün ərzində elə bir reyting yığıldı ki, üstün həmin tədbir bitdikdən sonra artıq ayın 27-28-i toparlandı. Cəmsi 4 gün iştirak elədim. 5-ci gün hamı boşaltdı oranı. Artıq tələm-tələsi səs saldım ki, təcil emanatxana tutmaq lazımdır. Tələbələr topluluğu yaranıb. Onun sayəsində siz inanın 4 gün ərzində, hətta 4 günü 2-cə günü cəmsi əlaqə nömrəsi ilə şey, birbirimizə əlaqə saxladıq. 2 gün ərzində yığılan tələbələr sayəsində mən bu dəqiqə hal-hazırda dərs deyirəm. Hal-hazırda da bu dəqiqə heykəltaraşı sektorunda bir də bunu da deyim sizə, oğlanlar yox, qızlar dərs keçir, dərs öyrənir. Demək ki, xanımların bu sənətə marağı daha çoxdur. Yəni, belə başa düşülür ki, əgər bu qədər həvəsi varsa da xanımlarımızın, bu əslində tələbin özü də gözəldir. Çünki sənətkarın kişisi xanımı olmaz bir hər zaman onu deyirik. Və mən rəsimlərə baxıram, daha doğrusu burada sizin əl işlərinizə nümayiş edirəm, baxıram. Hər biri çox gözəldir. Amma mənim ən çox nəzərimi çəkən məhz sizin qarşınızda dayanan əl işidir. Bəli, bəli. Çox maraqlı gəlir mənim üçün ki, orada o əl işində söhbət nədən gedir? Əsl mənası nədir? Və o rəsmi mən daha doğrusu əl işini istərdim ki, məsələ kameralarımız vasitəsilə biz daha yaxından göstərək. Çünki onun, deyək ki, digər əl işlərindən çox böyük bir fərqi var. Və mənə ilə gəlir onun bir hekayəsi də var. Mən istərdim onun hekayəsini bizimlə paylaşasınız. O əl işində əsas məna nədən ibarətdir? Buyurun. Təbii ki, hər bir işlərin özünə məxsus dərin mənaları var. Misal üçün deyək, ilk başda duran işimiz o fotoqrafdır, məşhur bir fotoqraf. Bakıda elə bir fotoqraf var. Bəli. Bu sənətin içində olan insanlar, Ləqiyyət müəllim də çox gözəl bilər, Kazım müəllim də. Bu elə bir obrazdır ki, biz daima eskiz edirik. Sənin gördüyün şeyi elə bir maraqlı bir epizod olur ki, o dani fotoqraf kimidir. Gözünlə tutdunsa, o şeyi çəkirsə. Bunlar real olan şeylərdir. Bu işin hekayəsi var, dediyiniz kimi. Əslində qalsa, bu iş belə bir iş deyildi. Belə deyim, 2015-ci ildə, 2015-ci ildə yay vaxtı idi, plastinlə bir sizdə istiyə davamı yoxdur. Bəli. Çox istiyidə artıq deformasiya uğrama ehtimalı var. 2015-ci ildə Bakıda özəl maşını tutdura-tutdura, Gəncəyə işləri daşıtdıranda bütün işlərim gəldi. Sadəcə bu iş deformasiya uğradı, belə bir şey yox idi. Bu arada böyük bir iş idi. Təxmini hündürlüyü 35-40 cm hündürlüyündə idi, bilyard oynayan bir xanım. Necə oldusa, bu iş deformasiya uğradı. Gəldim, yayın isti vaxtlarıdır. Çox bir az məyus oldum ki, işlər sağlamaq gəlir, bizə bu iş deformasiya uğradı. Necə edeyim, nə tür edeyim? İşin müəyyən bir qismini kəsdim, ayırdım, dolama elədim. Bu səbəb fərqli bir şey çıxdı. Realizmdən çox fərqli bir məna çıxdı ortaya. Bəli. Bundan da belə məna çıxdı ki, tək bir, tənha bir qadın öz ayaqları üstündə durur, tək bir mübarizə. İşlərin içində də ən böyük rəqabət bunda oluşdu. Bu arada işlərdə də belə bir şey də var ki, istər rəsim olsun, istər heykəl olsun, ərsiyə gələn iş, bir də görürsünüz ki, şərt o deyil. Rəssam var ki, heykəltaraş var ki, bəzən mənim də zamanlarımda olub. Müəyyən bir nəsə bir şey, proyekt, kompozisiya ortaya ərsiyə gətirməksən, həftələrlə, aylarla çalışsan, almı, bir də görürsən ki, elə bir şeysən, danimamı düzəldirsən ki, orada çox fərqli, özünə də xoş gəlir, çox qeyradi bir iş çıxır ortaya. Bu iş kimi, indi Emanat xanamızda inşallah bəlkə ilərdəki zamanda Emanat xanımla da tanış olarsınız. Bu iş kimi təbii ki, çox işlərimiz var. İndi studiyaya biraz hamısını daşımaq imkan kısıtlıdır. Təsadüf zərbət doğrudur, əslən. Amma əslində maraqlıdır ki, təsadüf nəticəsində həm sizin o məhz köşkü götürməyiniz, daha sonradan Emanat xanı açmağınız və bu əsər həqiqətən mənim çox marağımı cəlb elədi və hekayəsi də maraqlıdır əslində ki, necə ərsiyə gəlib və mənası nədir. Təşəkkür edirəm ki, buna açıqlama verdiniz. Mənə gəlir tamaşaçılarımız üçün də çox xoş oldu. Və bizim gənc nəsil nümayəndəsi öz fikirlərini səsləndirdi az öncə sənətkara yanaşma, sənətə yanaşma baxımından. Bugün mən yenə də o məsələyə qayıdacağım ki, sənət seçimində fərqlər yaranıb. Əvvəlki dövrlərdə sənətkarların sayı çox olurdu. Digər sahələrdə çalışan şəxslərin sayı az idi.
indi isə valideynlər biraz bu məsələyə çox qarışırlar və istəmirlər ki, onların övladı xüsusilə də incisənət sayəsində geçsin, çalışsın. Bu düşüncələr hələ də var. Ləyaqət müəllim, necədir sizə görə bu düşüncə həqiqətən də doğrudur mu, yoxsa yox? Buyurun. Bəli, elə faktlar var. Elə biri mənim öz başıma gəlibdir. Aha. Mən hətta uşaqlıqda bu 8-ci sinif bitirəndə istədim Gəncəyə rəssamlar məktəbinə gələm oxuyam. Məni evdən cəzə vermədilər ki, o vaxtı Sovet dönəmində Kənd Təsərrüfatı İnstitutu ən populyar institutlardan biri idi. Yəni məcbur mən gəldim Kənd Təsərrüfatı İnstitutuna, işimi verdim. Ancaq buna baxmayaraq, institut qutarandan sonra mən ancaq 2 il işlədim bu sahədə. Mən özüm Qərbi Azərbaycandanam, Göyçən müəllimə. Bəli. Elə o dövr qaşqınlıq dövrünə düşdü. Bu elə ki, məndə ötəri bir fürsət oldu. Mən getdim Şəkidən kətan aldım, yağlı tübiklər aldım, boyalar. Başladım öz elimizin, kəndin, obanın, Göyçən mahalli gözəl yaylaqlardır, kətləri. Bir-bir tablolar çəkdim. Ondan artıq mənim burada əsərlərim var, çəkmişəm evimizdədir. Yəni, mən Emali xanımda saxlayıram. Yəni, onu deməyim odur ki, yenə də mən öz sənətimə. 2 ildən sonra gəldim Gəncəyə, Qurban müəllimin Emali xanasında biraz o vaxtda tumba istesal olurdu, orada işlədim. Sonra gördüm, yox, bu tamam, sırf mənim sənətimdir. Sonra mən özüm ayrı bir Emali xana düzəltdim və başladım sənətimi davam etdirməyə. Yəni, tövsiyəm odur ki, indi valideynlər də öz övlətlərini, öz ixtisas seçimində, öz arzuları nədirsə, daxildə əgər o rəssamlıq ehtiyacı varsa, onu vaxtında qoysunlar. Ancaq qoymayanda bu vaxt itkisidir. Geç tez o uşaq, o cavan yenə o sənətə qayıdacaqdır. O içəridə o sevgi varsa onu boğmaq olmaz. Arzum budur ki, hamı kimin uşağı, müsəlsin valideynlərin həvəsi nəyədir öz balalarını, ona qoysunlar, vaxtında oxusun. Yəni, vaxtında buxtələşsin. Mənim arzum budur. Əslində, bu uşaqlıq yaşlardan özünü bildirən bir məsələdir. İstedad və hər hansı bir sənət olan sevgi. Bir çox valideynlər düzdür, onun qarşısına keçməyə çalışsa da, amma vurguladınız ki, məsələn, mənə də aləm bir istiqamət vermiş, yönləndirmişdir. Sonradan yenə də mən öz xəyallarımın arxasınca getdim. Və bu, gözəl bir haldır ki, insan öz sevdiyi peşəni yaşada bilir. Çünki o peşəni yaşatmayanda da insan üçün çox ağrılıdır. Və hər bir sənətkara arzuluyuruq ki, sözün əsli mənasında sənətkar olaraq da onun sənətinə böyük bir dəyər və qiymət verilsin. Kazım müəllim, belə bir məsələ var ki, yaşlı nəsillə gənc nəslin arasında sənətə yanaşma fərqləri də çoxdur. Məsələn, yaşlı nəsil daha çox, deyərdim ki, sənətə bir mənalı şəkildə sevgi ilə daha çox yanaşardısa, indiki dövrdə tələblər də dəyişib və maddiyyat olmadığı halda sənətdən uzaqlaşmaq çox asandır. Az öncə də vurguladığınız kimi, bir sənət əsərinin ərsiyə gəlməsi üçün nə qədər zəhmət, nə qədər vaxt, bəzən maddi cəhətdən çox sərf olunan məsələlər var. Və mən istəyərdim bu məsələyə toxunaq ki, bəs günümüzdə elə bu problemləri qarşımıza deyək ki, bir bariyer olaraq qoysaq, onda gərək sənətkar olmasın mı? Yəni, sənət işləri göstərilməsin mi? Buyurun. Yox. Tamamilə elə deyil. İndi son vaxtlar rəssamlıq məktəblərində incə sənətə meyllilər arasında qızlar çoxluq təşkil edir. Rəssamlığı oxuyanda qutarırlar qabiliyyət, praktika olur. Təbii ki, qabiliyyəti olan adamlar gedirlər rəssamlığa. Tam hazırlaşanlar gedib akademiyada da oxuyurlar və bunlar yüksək səviyyəli rəssamlar olur. Sonra sənəti özləri seçirlər. Dikiş forması var, farforda işləmək var. Bəli, bəli. Bu xanımlar üçün daha asan olur. Ona görə xanımlar çox vaxt bu sənətlə özlərinə bir cığır açıb yol açırlar. Ancaq başqa sahədə məsələn oğlanlarımız da var. İşləyirlər, oxuyurlar sənəti. Akademiyasında qutarırlar. İşlə təmin ola bilmirlər. Təsadüf lazımdır ki, o da bir köşkə ilişsin, asılmaq deyin kimi. Belə təsadüflər də indiki zamanda az olur. Həm də sənəti düzgün seçmək lazımdır. Valideynlər öz evlatlarını bilməlidirlər ki, bu hansı qabiliyyəti var və onu o sənətə. Eləsi var ki, qoyur müzikalli məktəbə, məsələn, tar alır, qarman alır, deyə get müzikalli. Bir il gedir ona, bir ildən sonra görür, yox, bunda musiqiyə həvəs yoxdur, ancaq rəssamlıq var. Yenidən onu çıxardırlar. Mən bütün gənclərə tövsiyə edərdim ki, bu sənətdən uzaq qaçmasınlar. Bu sənət ola bilər ki, indi
Heç kim milyoner olmaz, hər adam milyoner olmaz, olanlar var. O səviyyə çatmaq lazımdır ki, olasan, sənətin o səviyyəsi də var. Ancaq heç kəsi də ac qoymur bu sənət. Əgər qabiliyyətləri varsa, axıra qədər düzgün oxusunlar, məktəblərimiz var, Gəncədə gözəl uşaq məktəbi var, texnikum var, kollejlər var, akademiyamız var özümüzün, güclü müəllimlərimiz var. Bir nümayəndəsi Aslan müəllim bitirib, gəlib. Gözəl heykəl tərəşimiz buna da uğurlar arzuluyoruz. İnşallah gələcəkdə o köşkün səbəbinə öz yerini tapar. Aslan müəllim üzərinə düşür əsas figür. Aha. Sənət, sənət heykəsi ac qoymur. Biz az öncə də ləyaqət müəllimlə o mövzuya toxunduq. Bu sənət seçimində valideynlərin müdaxiləsinə. Mən sizin fikirlərinizi eşitmək istəyərdim bu haqda. Sizə görə, yəni valideynlər, məsələn, sırf uşaqlarını bir sənətə mi yönləndirməlidir, öz sevdikləri sənətə mi? Yoxsa burada lazımdır uşaqların da o deyir, qanatlarını açmaq ki, onlar da qanat çala bilsinlər. Buyurun. Uşaq da özünü bildirməlidir sənətdə. Mən öz həyatımda olan bir şey deyim. Aha. Mən tar almışdılar mələ. Mən 6 ay tara getdim. Gördülər, İndi mən bildim niyə musiqini vurğulamışdınız az öncə. Tar məktəbinə getdim. Sonra gördülər mən eskizlər eləyirəm. Məsələn, oturur orada toyuq var, toyuğu çəkirəm, pişik var, pişik. Adamlar oturur, eskiz eləyirəm. Bunu gördülər. Gördülər və məni o musiqi məktəbindən çıxardıb uşaq rəssamlıq məktəbinə getdim o dövrdə. Oxudum, qutardım. Sonra Məhsəti Gəncəv adına rəssamlıq məktəbini oranı bitirdim. Sonra hərbi xidmət, həm başqa işlər, sənətdən bir müddət demək olar ki, aralanmışdı. Sonra yenidən gəldi. Ancaq belə də uşağı düzgün bilmək lazımdır ki, hansı mani olmaq lazım deyil. Əgər bunda qabiliyyət varsa, rəssamlığa, bu istedad varsa, buna kömək eləmək lazımdır ki, öz yolunu tapsın. Dəstək olmaq çox vacibdir. Son illərdə də mən biraz əlaqəm oldu. Rusiyada işləyib gedib gələn vaxtlar. Uşaq rəssamlıq məktəbinə gəlirdim. Oradan gələndə akvarel kraskalar, kistlər alırdım. Çünki buralarda tapılmır o, ya da çox baha olurdu, hər adam alamırdı. Gəlirdim məktəbə və yaxşı işləyən uşaqlara hədiyə eləyirdim onlardan. Kist, kraska. O uşaqların çoxunla mən maraqlandım. Onlar əksəriyyəti demək olar ki, akademiyaya qəbul oldular. Aha, yüksək qabiliyyətlə və hamısı da işləyirlər. Qızlar çox asan iş tapdılar. Dizayn edirliklə, model edirlik, belə nəm tikiş. Aha. Bizim xanım kimi bəli. Ətirli daşlardan nəsə düzəltmək. Onların yaradıcılığı, bunu hamı görməlidir. Belə sizin verilişləriniz də yaxşıdır ki, bu cəmaata çatsın və gənc nəsil də görsün ki, sənəti öyrənənlər axırda nəsə tapırlar. Öz yolunu tapır hər şey. Çətin də olsa, sonunda həm maraqlı sənətdir, həm şərəfli sənətdir. İnsan əl işlərini qoyur şəhərdə, özü bir dünyaya gələn bir gün gedir, amma əl işləri qalır. Bəli, bəli. Elə biz az öncə də bu mövzuya toxunmuşduq ki, bir söz var bizdə, igid ölür ancaq adı qalır. Məhz elə sənətkarlara bu daha çox xasdır, sərkərdələrə daha çox xas olan bir sözdür, tarixi şəxsiyyətlərə və tarixi yaşananlardan biri də elə verilişin başlığında da dedim ki, həmin o şəxsiyyətləri yaşatmağa çalışan həmin o heykəltəraşlardır. Məsələn, biz deyək ki, Nizami Gəncəvinin heykəlini görürük, amma o insanı biz canlı heç zaman görməmişik. O heykəl vasitəsilə biz təsəvvürümüzdə qururuq, bəli, bu insan necə bir şəxsiyyət olubdur. Bunun özü gözəl bir işdir ki, həm də sənətkarı mən hər zaman bir suya bənzədirəm ki, hər zaman gedib öz yerini tapır və elə bir gözəl mənzərə yaranır ki, o sənətkarın işlərində. Söz nəsil mənasında tez-tez o əl işlərini görmək istəyirik. Və bizim tamaşaçımızın belə bir fikri var, istəyərdim ki, mən elə o fikirlə davam edeyim. Tamaşaçımız yazır ki, salam, hər vaxtınız xeyir. Azərbaycan tarixində görkəmli heykəltaraşlar çox olub. Ancaq buna baxmayaraq, bugün o sahə ilə məşğul olan peşəkarları tapmaq da çətin məsələdir. Bir çoxu sənətdən qırıldığı üçün uzaqlaşıb. Bilmirəm, siz bu haqda nə düşünürsünüz? Buyurun, nə düşünürsünüz bu haqda? Dövrlə əlaqədar ola bilər. İndi baxsan, elə rəhbərlik gəlir ki, incə sənətə önəm verir. Ulu öndərimiz
Heydər Əliyev. Respublikaya gələndə görsən, incə sənət adamlarını necə mükafatlandırdı, necə irəli çəkdi. O dövrdə sənətin şaxlanması getdi. İndi burada da, misal üçün, elə rəhbərlikləri baxsan ki, bu sənət adamlarına önəm verir. İrəli çəkir. Bugünün özündə də elə cənab prezident özü də məhz bu sahədə çox sərəncamlar imzalayır. Təkcə yəni heykəltaraşlıqda deməzdim, incəsənətin bir çox sahələrində, musiqimizdə, bizim ədəbiyyatımızda, yəni bir çox sahələrdə inkişaf üçün bir çox adımlar atır. Yəni bu baxımdan həqiqətən də çox gözəl vurğuladınız. Ulu Öndər özü də çox sevərdi sənət nümunələrini. Bir də o ki, əsas yükün hamısını prezidentin üzərinə yıxmaq olmaz. Yerlərdə rəhbərliklər də çalışmalıdır. Mən misal üçün bu təzə açıq deyim, axır vaxt bu rəhbərliklərdən biraz küsürəm. Deyirəm, bətər bu da sənətkarlar var, birini çağırmır, deyir ki, bu tanımış insanların heykəlləri qurulmalıdır, parklarda bu qoyulmalıdır. Baxıram, səs olaraq yoxdur. Ancaq yenə də mən sənəti qapımı bağlamıram, emlakxanamı açıram. Yəni yeni yaradıcılıqlarla məşğul olam. Sənət hələ ki yaşayır, indi gözləyirik, görək. Kim nə buyursa, nə əmr versə biz onu yerinə yetirərik. Şəhərimizdə bir çox abadlaşma işləri gedir hal-hazırda və deyərdim ki, baxır vaxtı canlanır. Bəli, abadlaşma işləri gedir. Hal-hazırda da gəncəmizin o gözəlliklərini gəlib görənlər özləri də təəccüblənirlər. Çünki Azərbaycanı bir dövrlərdə biz hansı ki var idi bir dövrlər Azərbaycanın güllənən, o çiçəklənən dövrləri deyildi, çox çətin dövrləri idi. Son 30 ildə demək olar ki, bizdə çox gözəl inkişaf mərhələsi gedir və bugün xüsusilə də gənclərimiz, indi Aslan bəy də deyəcək ki, gənclərin üzərinə yenə də məsuliyyət düşür, amma gənclərimizdən çox deyərdim ki, asıllıq var, məsuliyyət onlara düşür ki, onlar da bugünün özündə məhz incə sənət sahəsi olsun, heykəl taraşlı olsun, fərq etmir, yəni hansı sahə olursa olsun, özlərini müəyyən qədər tanıda bilsinlər. Bugün əslində biz deyirik, məsələn, texnologiyanın da inkişafı müəyyən qədər sənət əsərlərinin tanınmasında, ümumiyyətcə sənətkarın özünü tanıtması biraz çətinlik yaradır və insanlarda hövsələsizlik yaranıb. Amma onu da deyək ki, bugün bir çox imkanlar da var ki, məhz onlar vasitəsilə biz elə bu texnologiyadan istifadə edib özümüzü tanıda bilərik. Mən bir çox sənətkarlar tanıyıram ki, məsələn, hər hansı bir sosial platformada, şəbəkələrdə özünü tanıtmamışdan əvvəl tanınmırdı. Çünki insanların marağı yox idi. Amma indi müəyyən sosial şəbəkələr yaranıb ki, ən azından əl işinin o ərsiyə gəlmə mərhələsini, prosesdən bir qısa fraqment çəkir, paylaşır və insanların nəzərini çəkir. Bu baxımdan da yaxşı tərəfləri var. Sadəcə olaraq biz səmərəli istifadə etmək məsələsinə hər zaman toxunuruq. Gələk səmərəli istifadə edilsin. Davam edəcək təbii ki, söhbətimizə. Bugün çox maraqlı bir mövzuya toxunmuşuq. Düşünürəm ki, hələ müzakirəsini etməyimiz gözlənilən bir çox nüanslar da var. Amma indi fasiyə keçid alacağım. Fasiyə ərzində siz də heykəltaraşlıqla bağlı fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Məhz müasir dövrümüzdə heykəltaraşlıqda yaranan fərqlər nələrdir? Əgər bu sahə ilə maraqlanan şəxs isə də suallarınız və fikirlərinizi 052-243-9636 nömrəsinə ünvanlamağımızı gözləyirik və studiyamızda həmçinin Əlişi də var. Elə fasiyədən sonra mən Əlişinə keçid edəcəm. İndi isə kanalı dəyişməyin, biz yenidən geri dönüş edəcəyik. Qaldığımız yerdən davam edirik. Bugün bu sabah verilişində heykəltaraşlıq sənətindən danışırıq. Sənətkarların üzərinə nə qədər məsuliyyət düşür? Bax, bu mövzunu müzakirə edirik. Suallarınız və fikirləriniz varsa bizimlə bölüşə bilərsiniz. Və mən hal-hazırda əl işi həyata keçirilən masanın yanındayım. Yenidən istərdim ki, Könül xanımın əl işlərinə nəzər yetirək. Könül xanım, buyurun, mikrofonu götürün. Mən yaxınlaşdım sizə, deyəsən biraz gec yaxınlaşmışam. Maşallah, siz çox sürətlə əl işini etmişsiniz. Prosesimizin artıq əsas hissəsini yerinə yetirmişik. Burada hazırlanma prosesi belə idi ki, mən istəyərdim sizə göstərim, ancaq artıq mən onu çıxartdığıma görə belə bir qab götürürük. Həmin məhsuldan əlavə edirik, onun özünə məxsus miqdarı var, kıvamı var, belə deyək. O su ilə qatılır, ətir vurulur. Bir də ona, məsəl üçün də belə spirt və yaxud da koloniya deyilir, vurulur ki, onun daxilindəki köpürcüklər yığılsın. Ki, sonra bizdə o xırda məsamələr yaranmasın. Sonra belə qəlblər olur, rezinlə qəlblərdir. Buna əlavə olunur. Yəni, bu materialın özünün quruma vaxtı gipsə nisbətən daha tez quruyur. Bir 10-15 dəqiqə material əmələ gəlir və sonra biz onu qəlblərdən çıxardırıq.
bu formada yani alınır. Yani burada heykeltaraşlıqla fərqi odur ki, məsəl üçün deyək ki, bu gül bəzəyini heykeltaraşlar əlləri ilə işləyir. Ancaq biz məsəl xüsusi qəliblərə tökürük və biz bunu hazır alırıq. Hazır mən istəyərdim, mən onlara bir baxım, çox maraqlıdır mənim üçün. Bəli. Yəqin ki, bunlar ümumiyyətcə sınmır. Yani büyük bir zərbə dəysə, yani yere düşsə, yani yani səliqəli kənara qoysaz, yani ehtiyatla davransaz, yani öz özlüyündən heç bir yani zərbə almasa heç bir problem olmaz. Çox zaman indi məsələn bu əl işlərini hazırlayan insanlar gipsdən istifadə edirlər. Bəli. Daha möhkəm əgər istəyirsə hansı daha yaxşıdır bu? Belə deyək, daha hazırda elə bil ki götürsək bazar qiymətindən gipsin məsəl üçün deyək ki kiloqramı 30-40 qəpik arası dəyişir. Yəni o qədər də keyfiyyətli alınmır. Düzdür, bu işi gipsinə görənlər var. Sadəcə bilmirəm, bəlkə də mən öz sənətimə, öz işimə daha hörmətlə yanaşdığıma görə onu öz məxsus materialla hazırlayıram ki, daha keyfiyyətli olsun. Çünki sırf onun materialı daş tozundan hazırlanmalıdır. Çünki gipsdən daha keyfiyyətlidir. Yəni zərbə almasa, yerə düşməsə, yəni daha uzun ömrü ola bilir. Çünki başıma gəlibdi, təzə başlayanda bu materialları əlim çatmayanda gipsdən hazırlamışam. Və məni də çox utandırıbdı. Ona görə də mən yenidən həmin sifarişçi borçlu qalmışam. Demişəm ki, materialım gəlsin. Yəni, özüm orada fərqi görmüşəm ki, həqiqətən də təmiz iş görmək lazımdırsa da özünün materialla, halallıqla eləmək daha yaxşıdır. Sonra da mən o sifarişi bu daş tozundan hazırlayıb vermişəm və heç bir problem olmayıbdır. Yəni, Gönül xanım, siz də bir xanımsız və biz az öncə də məhz hal-hazırda xanımların bu sənət olan marağından danışmışdıq. Mən istəyərdim bu haqda sizin fikirlə eşidək. Məsələn, sizə müraciət edənlər içərisində xanımlar daha çoxdur, mən belə düşünürəm. Bəli. Və xanımların bugün məhz bu sənətdə yer tutmasını necə qarşılayırsınız? Məsələn, valideynlərin qarışmasını, valideynlərin uzaqlaşdırmasını? Belə deyərdim, mən özüm musiqi müəlliməsiyəm. Artıq 15 ildir müəllimə kimi fəaliyyət göstərirəm. Bunu mən heç yandan, heç bir təhsil almadan, özüm YouTube kanallarından baxaraq, özümün həvəsim, yəni çox bəyənərək, bundan materialını əldə edib, özüm başlamışam. Yəni, bir azcə də rəssamlığa meylim olduğu üçün, rəngləri sevdiyim üçün, yəni bunu özüm öyrənmişəm. Və sonra da araşdıraraq, daha da genişlədib, demək, sifariş qəbul edəcək dərəcəyə çatdırmışam. Sınaqlardan keçirərək və hal-hazırda mən özüm ev şəraitində fəaliyyət göstərirəm, yəni sifarişləri qəbul edirəm. Bundan başqa da Art Land Gəncə İncəsənət Diyarında müəllimə kimi də fəaliyyət göstərirəm. Ora belə deyək, valideynlər bizim tələbələrimiz olur, gəlirlər, biz master klaslar keçiririk. Orada uşaqlarla, düzdür, onlara tam bu dərinliklər körpədirlər, tam dərinlikləri başa salınan kimi biraz əziyyət çəkirik müəyyən vaxta görə, çünki incəlikləri dərindir. Biz onlara hazır fiqurlar veririk və onlar rəngləyirlər, zövq alırlar ki, bu mənim öz işimdir və biz onları hədiyə edirik onlara. Onlar sevinirlər ki, mən öz əllərimdən nəsə yaratdım, nəsə düzəltdim. Çünki onlara da başa salırıq qəlibdə necə töhmək lazımdır, quruyub necə çıxartmaq lazımdır onun rənglənmə prosesi. Sadəcə onlara hələ yapışdırmağa icazə vermirik. Çünki daşları yapışdıran xüsusi bir maddədir ki, uşaqlara zərərlidir. Bəlkə də ən yaxşı halda özümüzü yapışdırırıq. Amma uşaqlara biz onu veririk, boyayırlar, özlərinə hədiyyə edirik və sevinirlər ki, bunu mən bacardım, bunu mən etdim, mənim əl işimdir. Həm də uşaqlarda biraz da məsuliyyətin daha da çoxaldı. Bəli, yəni çox sevərək bizim deməli master klaslarımıza qatılırlar. Yəni bir neçə master klaslarımız olubdur. Belə. O zaman siz davam edin, mən birazdan sizə yaxınlaşacağam. İndi təbii ki, mən söhbətimə sujetimizlə davam etmək istəyirəm. Sujetimizi izləyək, daha sonra isə studiyamızda yenə də söhbətlərimiz davam edəcək. Siz də kanalı dəyişməyin. Sənətkarlar bizim quru daş, taxta kimi gördüyümüz materiallardan sənət əsəri yaradaraq onlara heyranlıqla baxmağımıza səbəb olurlar. Biz də işi sənətkardan soruşaq. Görək bu işin incəlikləri nələrdir? Heykəl hazırlamaq üçün nələri bilmək lazımdır? Thank you.
heykəltaraşlıqda hansısa bir şəxsiyyətin abidəsinin formalaşması təkcə onun üz cizgilərindən ibarət deyil, eyni zamanda həmin şəxsiyyətin ömrü boyu məşğuliyyəti, eyni zamanda onun daxili xarakteri bizə daha çox lazımdır ki, biz onu təkcə bir obraz üzərində, təkcə bir portret üzərində onu həkk eləyə bilək. Eyni zamanda üzünün, belə deyək, üz cizgilərinin oxşanması üçün də anatomik cəhətdən müxtəlif bədən fiqurları, üz cizgiləri, proporsiyaları var ki, onlar tam mənimsənməlidir. Hamı insandır, hamı da təbii ki, eyni anatomiya malikdir. Amma bir-birimizdən müxtəlif, az da o qismən də olsa fərqlənirik. Bu da heykəltaraşlıqda sırr olaraq qalır ki, bir şey fərqləndirir. Onu da uzun müddətə işlədikdən iş prosesində hamıya bəlli olur. Yaradıcılıq işləri ondan ibarət ki, sənətkarın vaxtından asılı olmayaraq ilhamın gəlişi var sərbəst şəkildə. Vaxtından asılı olmayaraq, hansı fərq etməz, hansı zamanda, hansı anda gəlirsə, biz onu işləməliyik. İstər kompozisiya olsun, istər bir ideya cəhətdən fikri olsun, fəlsəfi cəhətdən bir kompozisiya olsun, biz onu az bir zamanda olsa da eskizin çəkməli və yaxud onu birbaşa işləməliyik. Bu, belə deyək, sərbəst şəkildə və ruh yüksəkliyi yaradır. Ən əsası da yorğunluq yaratmır. Sənət heykəltaraşlıq olmadan tamamlana bilməz. Heykəllər eyni şəkillərdir. Amma onlar bəzi duyğuları daha fərqli ifadə edirlər. İndi isə fərqli məqsədlər üçün fərqli materiallardan, fərqli dövrlərdə hazırlanmış 4 heykəl nümunəsindən danışacağıq. Azadlıq heykəli. New York limanında yerləşən Azadlıq adasında ucalmış neoklassik heykəldir. Frederick August Bartholdi tərəfindən hazırlanmış heykəl 28 oktyabr 1886-cı ildə Fransa xalqı adından Abşa hədiyə edilmişdi. Heykəlin hündürlüyü 93 metr, içərisində istifadə edilən ümumi metalın çəkisi isə 125 tondur. Leşan Budda heykəli. Çinin Leşan şəhərində 3 çayın qovuşduğu yerdə yerləşir. Bu heykəl ən hündür Budda abidələrindəndir. Yaranması 90 il davam edən heykəlin hündürlüyü 71, uzunluğu isə 30 metrdir. Nefertiti heykəli. Qədim Misirin ən məşhur heykəltaraşlıq abidələrindəndir. Nefertiti Firon Eksnatonun həyat yoldaşı olub. Büstü tamamilə əhəng daşından hazırlanıb və rənglənib. Heykəlin rənglərinin bu günə qədər qorunub saxlanması onu misilsiz sənət əsərinə çevirən əsas səbəblərdəndir. Sfinks heykəli. İnsan başlı və aslan bədənli olan bu heykəl təxminən 4000 il əvvəl tikilib və yaşına görə ən qədim heykəllərdən sayılır. Alimlərin və arxeoloqların çoxsaylı araşdırmalarına baxmayaraq, bu heykəlin tikilmə səbəbi məlum deyil. Sujetimizi izlədik. Arayış sujeti üçün isə müxbirimiz Lalə Sadıqovaya təşəkkürümüzü bildiririk. Məhz sujetdə ən incə detallarına qədər bugünkü mövzumuzu daha yaxından öyrənmiş olduq. İndi isə söhbətimizə davam edirik təbii ki. Məhz sujetdə də heykəltaraşımız heykəlin hazırlanması ilə bağlı, büstün hazırlanması ilə bağlı və ümumi məlumatı bizim nəzərimizə çatdırdı və fərqlərdən danışdı orada. Və bir məsələ də var ki, biz fərqli ölkələrin fərqli deyərdim ki, heykəltaraşlıq nümunələrində izlədik, tarixi xüsusilə heykəlləri gördük biz orada. Və Azərbaycanda da təbii ki, belə tarixi heykəllər var. Bir çox yerlərdə var ki, biz onları görə bilirik, onların adını çəkə bilirik. Və mən ümumiyyətlə istəyərdim ki, Ləyaqət müəllim, bir siz nədən danışaq? Siz özünüz də heykəltaraş olaraq təhsilinizi bu yöndə almayan bir şəxssiz, amma sevginizdən, bu sənətə olan həvəsinizdən daha sonra bu sənətə yönlənmişsiniz. Məsələn, bu sənət nümunələrinin qədim dövrlə indiki dövr arasındakı fərqi nələrdir? Məsələn, əvvəllər daha deyərdim ki, çətin heykəllər ərsəyə gəlirdi, həm texnoloji baxımdan. Ancaq indi sanki biraz sadələşib. Buyurun. Bəli. Düzdür, əvvəlki heykəllər tam dolğundur, tam gözəllik var. Mən həmişə də baxanda həqiqətən özüm də heyran qaldım. Şansın o Yunan heykəllərdir, İtaliyada olan heykəllərdir. Bəli. Leonardo da Vinci'nin vaxtına olan əsərlər baxırsan, həqiqətən fərq çoxdur. Ancaq öz dövrümüzdən, indiki cavan nəslin dövrünə baxanda, biraz baxıram ki, həqiqətən biz çox əziyyət çəkmişik. Mən şəxsən işlədiyim vaxtlarda o qədər instrumentlər yox idi. Mən o işlədiyim ayrıca bu heyvanların tüklərini öz əl çizgilərimə eləyirdim. İndi bu yaxınlarda oğlum baxıram, instrumentlər alıb gətirib, nələr var? Ayrıca gözün tam dəqiq formuna çıxartmasını, işlənməsini. Yəni ki, indiki cavanlara, misal üçün, işləmək daha asadır. Daha asadır. Çünki o qədər texnologiya inkişaf edib ki, o qədər instrumentlər çıxıb ki,
Yani laf gözəli, belə laf köməkliyi eləyir. Yani onun ölçüləridir, onun formasıdır. Bizim dövrümüzdə yenə deyirəm, əvvəllər betondan qalıb qarırdıq. İndi baxıram, axır vaxt mən bir qadın heykəli işlədim, Şənliyevlərində, gözəl bir heykəl idi. Mən bir dostum vardı, Arzu, deyirdi, gəl bunu polyesterindən çıxardaq. Ha, baxdım, mənə tamam inkişaf var, o laf sadə, gözəl, Hasan. Bir gün içərisində onu formalaşdırıb çıxartdı. Yani tövsiyem odur ki, bu inki gənclər işləsinlər. Yani çox yüngüldür bunlardan tutar iş. Bizim dövrümüzə baxma. İşləsələr, yani nailiyyət olar, irəlik etmək olar. Biraz zəhmətə qatlansınlar, bax odur. Ləqiz, mən ümumiyyətcə, indi heykəl sifarişində ən çox hansı tip heykəllərə daha çox üstünlük verir müştərilər? Nələr istəyirlər? Əvvəllər, məsələn, evlərdə də biz görərdik, kimlərsə bir heykəl mi, kiçik bir, deyək ki, büst mü? Çox məşhur idi, müəyyən varlı insanlar var idi ki, öz həyatlarında, evlərin içərisində istəyirdilər. Bəs indi dövrün tələbləri necə dəyişib? Müştərilər nəyə üstünlük verir? İndi biraz mənim o məşğul olduğum sahə deyədim, bu heyvan heykəllərdir, quşlardır, tovuz quşlarıdır. Bax belə baş maraqlı heykəllər çoxdur. Axır vaxtı bax buna çox üstünlük verirlər. Ceyran heykəlləridir, maraqlı heykəllər çoxdur. Yəni insan bir forması var, bir üzü var, belə deyək də bir dənə şəxsiyyət işləyirsən. Amma mənim sahəm belə çətindir ki, ancaq yüzlərlə heyvan növləri var. Onun hamısını bana yığdırırlar ki, işte, düzəl. Yəni mənim işim çoxdur. Çoxdur və maraqlıdır. Və tələbat var. Yəni, mən işimlə ərazidə öyləyəm və çalışacağım. Çalışacağım ki, bunu qapın inkişaf elətdirəm. Əsas olur ki, insanların müəyyən qədər tələbatı var. Məsələn, mən insan tanıyıram ki, o həyatında indi siz vurguladınız ki, məsələn, heyvan heykəllərinə daha çox üstünlüyü verirlər. O insanın həyatında, həyatında hal-hazırda bir şəlalə var ki, o şəlalənin ətrafında bir neçə heyvan heykəli qoydurub və hər bir şey deyirəm ki, yəni, hardan belə istəyiniz oldu, aklınıza gəldi ki, belə bir şey olsun həyatınızda, belə bir gözəl mənzərəli bir əl işi. O dedi ki, mən özüm də sevən bir şəxs idim, amma özüm məşğul ola bilməmişdim. Sənətkarlar sağ olsun ki, ərsiyə gətirirlər belə bir işi və mən istədim həyatımda da olsun və özü də vurgulur ki, mən sevə-sevə hətta bunun necə ərsiyə gəldiyini belə getmişəm, izləmişəm. Çünki o sənətin zəhmətini, sənətkarın zəhmətini xüsusilə o izləyərkən anlayır insan. Bir də xalqın istəyi var. Misal üçün, gəldi deyirlər ki, mənə bir dənə leylə heykəli yıx. Aha. Mən onu işləyirəm və səvol deyirəm ki, siz mənə yenilik etdiyiniz. Biri gəlir deyir, misal üçün, ceyrandır, yanda balalarıdır, maral heykəlləridir. Bu, xalqın istəyinlə, yəni biz özümüzə puxtələşmişik. Tam oturub bunun hamısını öz başımıza yığmamışıq. Təbii. Bəli, xalqın istəyinlə və biz də fəxr edirik ki, yəni xalqın qulluğundayıq. Məndən sonra həqiqətən şərəfli işdir. Bu işi davam elətdirirəm. Çoxdur, çeşidlər çoxdur. Hələ yenə də işlərimiz var, yeniliklər olacaqdır. İnşallah. Yəni, yaxşı olar. İnşallah, qismət olar, biz də görərik onların hamısını, gələrik, baxarıq. Ümumiyyətcə, xalqımız zövqlü bir xalqdır. Mən düşünürəm ki, bu işdə də zövq məsələsi çox önəmlidir ki, bir işin ərsiyə gəlməsində sifarişçinin zövqü nə istəyir və nələrin orada olmasını xüsusilə vurğuluyor. Biz təbii ki, bu mövzunu yenidən müzakirə edəcəyik. Elə bir mövzudur ki, bəlkə də saatlarla danışsaq, kifayət etməyəcək bir mövzudur. Amma indi fasiləmizin zamanıdır. Siz də fasilə ərzində bizimlə fikirlərinizi və suallarınızı bölüşə bilərsiniz. Bugün isə heykəltaraşlıqdan danışırıq. İndi isə kanalı dəyişməyin, biz yenidən geri qayıdacaq. Qaldığımız yerdən davam edirik. Bu sabah verilişində bugün heykəltaraşlıqdan danışırıq. Əgər sizin də suallarınız və fikirləriniz varsa, bizimlə bölüşə bilərsiniz. Və tamaşaçımızın sualı var. Mən istəyərdim onunla davam edək. Tamaşaçımız yazır ki, salam, düzdür, bugün heykəltaraşlığa maraq azalır və mən düşünürəm ki, bunun əsas səbəbi bununla bağlı təhsil səviyyəsinin aşağı olması ilə bağlıdır. Əgər heykəltaraşlıqla bağlı təhsilin səviyyəsi yüksəldilsə, o sənətə də maraq artar deyir. Qonaqlarımız istəyərdim sualıma, fikirlərimə öz düşüncələrini desinlər. Maraqlı olardı mənim üçün ki, necə düşünürlər. Aslan bəy, siz təhsil almışsınız və bu sahədə təhsiliniz var. Və artıq deyərdim ki, uzun müddət, 22 ildə özünüz də vurğuladınız ki, bu sənətdəsiniz. Nə demək istəyərdiniz tamaşaçımızın bu fikrinə, təhsil məsələsinə? Buyurun. Təbii ki, təhsil önəmlidir. Yəni, təhsilin verdiyi dəyər də var, verdiyi həvəs də var. Amma ləqiqət müəllimin də əvvəlcə vurğuladığı kimi ilk öncə həvəsdir. Yəni bu həvəs olmadığı müddətdə nə qədər necə deyim, yəni ailə baskısı da olsa, valideyn uşağı zorla məcbur etsə də o artıq ərsiyə gələcək bir şey deyil.
Təhsil ikinci aşamadır. Birinci aşama həvəsdir, mütləqdir. Yəni o bir atalar sözü var. Quyuya deyir, su tökməklə deyir, gerek özündə də deyir, su olsun. O quyu nə qədər boşdursa, bizim onun içində su tökməyimiz mümkün deyil. Gerek onun özündə bir bazasında biraz olsun ki, biz onun üstünə ələvə edə bilək. Belə. Əslində belə bir məsələyə toxunub ki, tamaşaçımız, yəni bugün bu sahədə təhsil də yüksək səviyyədə olmadığı üçün, həm də bu sahəyə marağı olanların sayı azalır. Məsələn, indi akademiyamızda təhsil alan bizim gənclərimiz var. Sizcə, yəni doğru yanaşmadır mı tamaşaçımızın bu yanaşması? Necə fikirləriniz necədir tamaşaçımızın bu sualına və fikirlərinə? Buyurun, Ləqin mənim. Mənim aləmdə sənət insanla, həmən insanın əgər daxilində rəssamlıq varsa, anadan bərabər doğulur. Sonra istiqamət verilir, təhsil alır, onu yönləndirilir. Birinci, birinci içərdə olmalısı, daxildə olmalıdır rəssamlıq. Məsələn, məcbur oxuyan rəssamlarımızı mən tanıyıram. Heç bir ay işləmişlər, sənətdən aralanıblar, bu dəqiqə başqa sahədədirlər. Heç belə maraqlar da yoxdur, çünki o sönübdür ki, daxildə yoxdur. Əslində, daxildə olmalıdır, sonra yenə sənətin, təhsilin köməyi odur ki, istiqamətləndirir, düzgün yönləndirir. Fundament olmazsa, o mümkün deyil. Burada belə bir məsələ də var ki, biz o sənəti sevmiriksə də, o sənətə getməyimiz də biraz digər sənətkarlara böyük bir haqsızlıqdır. Çünki təhsil baxımından mən bunu vurğulayacağım ki, il ərzində, məsələn, qəbul ərzində 20-30-40 nəfər həmin o fakültəyə qəbul olur, o ixtisas üzrə. Bəlkə də onların içərisində elə 20 nəfərin 15-i də o sənəti sevmir. Sadəcə müəyyən bir istəklər üçün, maraqlar üçün o sənətə gedir. Digər 5 nəfər sevirsə də, digər 15 nəfər sevənlərin haqqına girmiş kimi olurlar. Bu bir mənalı şəkildə düzgün deyil. Kazım müəllim, siz nə düşünürsünüz bu barədə? Məhz təhsilin zəif olması ilə bağlı. Təhsilin zəif olması ilə bağlı bizim Gəncə Uşaq Rəssamlıq Məktəbi var. Mən orada dəfələrlə olmuşam. Çox yüksək səviyyədə müəllimlər var, yeni gələn uşaqlar, məsələn 6 ay, 1 il gələn uşaqlar fərqlənir və bunları seçirlər. Ki, məsələn, 1 il gələndən təzə gələn bir sinifdə olmasın, olsa da baxsın, öyrənsin. Çox güclü müəllimlərimiz var, güclü dərslər keçir. O sadəcə deyilən kimi, birinci qabiliyyət olmalıdır, o quyunun özündə də gələk bir su ola. Hər, məsələn, 100 nəfər gəlirsə, onun 10 nəfəri axıra qədər gedib oxuya bilir və rəssam ola bilir. Ancaq müəllimlərimiz kim deyirsə ki, mən indi akademiyada oxumamışam, akademiyanı Aslan müəllim oxuyub, qutarıb, bilir. Mən də bilirəm ki, bizim çox yüksək səviyyəli rəssamlarımız, dərs deyən hazırlıqlarda olan rəssamlarımız, heykəltaraşlarımız var. Və əl işlərindən nümunədir də elə bu faktdır ki, oranı bitirmiş bir sənətkarımızın əl işləri budur. Əgər zəif olsa ixtisas, bu işlər də yaranmaz. Bu işləri yaradanda, yenə dedim, 100 nəfərdən 10 nəfər axıra çatır və sevmək lazımdır sənət ki, yaratsın. Və hövsələ məsələsi də var. O da. Bəli. Maddi maraq da olmalıdır. Yəni, sənətkar əgər ömrünü, gününü sənətə həsr eləyirsə, o sənətlə yaşamalıdır. Həm də dolanmalıdır maddi cəhətdən. Digər tamaşaçımız sizə belə bir fikir vurğuluyor. Yazır ki, salam, hər vaxtınız xeyir, qonaqlarınızı xoş gördük. Maraqlı mövzuya toxunmuşsunuz, maraqlı da fikirlər səsləndirilir. Amma mən deyərdim ki, əvvəllər xüsusilə heykəltaraşlara yanaşma fərqli idi. Heykəltaraş sənətkar yerində idi. İndi isə heykəltaraşlar sadəcə heykəltaraş deyilir və onlara qiymət verən insan çox azdır. Mən düşünürəm, bu barədə fərqlər çoxdur. Mənə elə gəlir ki, onların da adını yüksək tutmaq və onların da sənətinə dəyər vermək lazımdır. Belə yazıb tamaşaçımız da deyir ki, sənətkar əvvəl sənətkar idi. Yəni, belə başa düşürəm mən. Heykəltaraşın adı gələndə hər kəs deyərdi ki, bəli, böyük bir sənətkar. Amma indi heykəltaraşa sadəcə bir insan kimi yanaşdı, yəni adi bir şəxs kimi yanaşırlar. Ləqət məm, o dövrü ən çox görən siz olmuşsunuz. Yaşınız bu haqda danışmağa çox imkan verir. Buyurun. Bəli, əvvəllər bizə ruh verən elə o heykəltaraşlara verilən hörmət idi. İndi axır vaxtı elə bir şərait yaranıb ki, indi gözlərimizin şahidi idi. Misal üçün, mən heykəltaraşıram, gözəl əsərlərim var. Mənim yanımda elə belə fəhlələr misal üçün işləyib, ya başqa ustalar, subaqçı götürək də. Bəli, bəli. Xalqımız onunla bizə eyni qiymət verir.
götürürler divada bəzək işləri görürlər də. Məsələn, baxsan bunlar bizdən çox istirik, bizə iş verən elə belə zəifdir. Mən fikirləşirəm, baxışım, mən divarda barelyef yaradıram, əsər yaradıram. Bu bir dənə dəmirlə götürür, misal zizgilər açır. Bu adam TikTok'a girirsiniz, minlərlə işlər görürlər. Bax, belə şeylər var. Ona görə də biz sənətkarlar biraz ruh düşkünlüyü var. Yəni, axır vaxtı bizə qayğı azalıbdır biraz, açıq deyək. Sənətkar, həmişə mən vurğuluyuram bunu, hansı incəsənət sahəsində fəaliyyət göstərməsinin asılı olmayaraq, hər zaman əl çatmaz olmalıdır ki, onun adı gələndə, həmin o şəxsdən danışılanda, hər kəs belə biraz böyük bir o fanatik bir ruhda olaraq ona bir pərəstiş etsin, onun haqqında danışsın, heyranlıq olsun. Çünki indi, məsələn, çox sadələşib hər şey. İnsanlar tez bir zamanda bütün, deyərdim ki, şəxsiyyətlərə əl çatanlıq yaranıb, deyərdim və yaxud da nədirsə də sadələşmə dövrü gedir sanki. Bu bir mənada yaxşıdır, amma digər bir mənada yaxşı deyil. Tamaşaçımız elə bunu vurğuluyor. Kazım müəllim, siz heykəltaraş olaraq nə düşünürsünüz bu barədə? Yəni, həqiqətən mi bugün sənətkarların da adına qarşı bir sadələşmə yaranır? Bəli, çox doğrudur, Ləqət müəllim də dedi. Siz də bayaq sual vermişdiniz ki, insanlar öz həyatlarında, məsələn, sənət işləri nələr görməsidirlər. Əlbəttə, ən çox şəlalə, fontan, heyvan heykəlləri, divarda barelyeflər, belə şeylər. Barelyefləri sıvaq qiymətinə istəyirlər görmək. Məsələn, şəlalə düzəltsən, ya insanlarda maraq azalıbdır, tam azalıb, ya da ki, maddi imkana görə. Çünki onların karkası qurulmalıdır, material hamısı çox bahadır, dəmir, armatur, çox adam qaçır. Ona görə barelyef işləyən adamlar gedir, indi sıvaq vurur. Dolanmaq üçün. Məncə, əgər şəhərimizdə, bizim Gəncədə qiymət verilsə, məsələn, musiqiçilərə verilən qiymət, müğənnilərə verilən qiymət, onlara ayrılan qədər vaxt sənətkarlara, heykəltaraşlara, rəssamlara ayrılsa, bizim Gəncəmiz cənnət olar, İtaliya şəhərlərindən də gözəl olar. Çünki Gəncə heykəltaraşlar, rəssamlar şəhəridir. Çox gözəl. Gəncəni elə bir tarixi şəhərə döndərmək olar. Buradakı heykəltaraşlarla. Sadəcə 1% o müğənnilərə verilən diqqətin 1% rəssamlara, heykəltaraşlara verilsə, şəhərimiz cənnətə dönər. Yəni biz də incə sənət adamlarıyıq da. Bəli, bəli. Bilirsiniz, Gəncənin çox ayrı bir memarlığı var. Hər zaman mən bunu vurğuluyuram ki, Gəncə sanki Azərbaycanda tamam başqa bir dünyadır. Tamam başqa bir aləmdir. Buranın, deyərdim, sakinləri də, buranın abuhavası da, bilmirəm bu nədən qaynaqlanır, amma Gəncənin memarlığında da özünə xas olan müəyyən elementlər var. Hansı ki, biz onu, məsələn, Şəmkirdə, Axstafada, paytaxt Bakıda və yaxud da Şəkidə görə bilmirik onları. Çünki hər bölgənin özünə xas olan memarlığı olduğu kimi Gəncədə bu daha qabarıqdır. Və bunu sadəcə deyərdim ki, müəyyən indi binalarımız var şəhərimizdə də, onların restorasiya olunması çox vacibdir. Olunsa daha yaxşı olar bizim üçün və yaxud da müəyyən yeni heykəllərin qoyulması daha yaxşı olar bizim üçün. İndi biz yeni açılan çay kənarında olan bulvara gedirik, orada müəyyən heykəllər var. Düşünürəm, o heykəllər də gözəldir, amma daha mənası olan, biz elə Nigar Əfibəylinin heykəlini görürük, məsələn, Xanbağında hal-hazırda yerləşir. Hər kəs bilir Nigar Əfibəyli kim idi və onun heykəlini ən azından görənlər bir açıb onun haqqında məlumatı oxuyur. Bu, həm də şəxsiyyətləri tanıtmaq kimidir. Amma təkcə mən deməzdim ki, yəni, orada olan heykəllər də kifayətlənməliyik. Şəhərimizin hər bir yerində belə heykəllər olmalıdır. Məsələn, indi yeni açılan, məsələn, teatrımızın qarşısında da müəyyən heykəllər qoyulub. Yaxşı olar, tez-tez olsun, belə təşəbbüslər həyata keçirilsin və gənclərimiz buna baxsınlar, biraz da həvəslənsinlər. Və burada tarixi yaşatmaq məqamı var. Heykəllər həqiqətən də tarixi ciddi şəkildə yaşada bilən vasitələrdirmi? Buyurun. Təbii ki, eynən, sizinlə razıyam. Tarixi yaşatmaq lazımdır. Bir də bu sənətdə belə bir incəlik də var ki, bu rəssamlıq və heykəltaraşlıq ikisi də bir-birinə bağlı bir sənətdir. Ələ xüsus da heykəltaraşlığı seçən bir şəxs və ya şəxslər, yəni bunu təbii ki, bu dərs keçənlər, bu sənətin içində olanlar hakimdir. Önəmli olan rəsim, risunuqdur. Normal heykəltaraşın işlədiyi risunuqla rəssamın risunuqunun arasında çox böyük dağlar qədər fərq var. Ki, niyə? Fərqi odur ki,
heykeltaraş bunu deyək ki, bu cismi, bu heykeli toxunur, bu obrazı hiss edir, ərsiyə gətir, eyni zamanda bunun rəsmini ortaya gətir. Amma rəssamla, rəssamı bir də çəkdiyi həmin resimini yan-yana qoyanda, o obraz o dəqiqə hiss olunur. İstər-istəməz ortaya çıxır o. Yəni bununla da istər-istəməz, yəni təbii ki, bu maraq doğurur. Yəni sadəcə bir balaca necə deyim, yəni bu sənətin içində olanlar vaxtı üçün oxuyub diplomunu yastıq altına qoyanlara səslənmək istəyirəm ki, bu sənəti biraz yaşatmaq lazımdır. Ərsiyə gətirmək lazımdır, topluma tanıtmaq lazımdır. Yəni bunu vaxtı üçün deyək ki, oxudunuz, ərsiyə gətirdiniz, əziyyət çəkdiniz, diplomunuzu aldınız. Amma bu, yəni diplom bağlanmamalıdır. Aslan bəy, biz belə bir məqama toxunduq ki, xanımların marağı çoxdur bu sahiyə, bəylərə nisbətən. Yəni bunun səbəbi nə ola bilər ki, bugün oğlanlar, bəylər bu sənətə olan maraqda biraz xanımlara nisbətən zəifdirlər, sanki biraz onlardan geri qalırlar. Bunun səbəbi nə ola bilər? Yəni təkcə maddi cəhət deməzdim bu, təkcə maddiyyat deyil burada səbəb. Xeyr. Bu maddiyyat cəhətində mən heç bir zaman razı olmamışam, razı olmaram da yəni. Maddiyyat çox yanlış bir düşüncədir, belə deyək. Yəni, sadəcə toplumda belə bir şey var ki, yeni gənc nəsillərdə daha çox maraq, belə deyim, elektronik əşyalaradır, sonra nəqliyyatlaradır, yeni çıxan nəqliyyat şeylərinədir. Yəni, ona qalmış olsa, maddiyyata maraq göstərən, yəni, sırf maddiyyatla bağlı olsa, yəni, heç texnologiyanın əlaqəsi də olmaz, yəni. Qaldı ki, xanımlarla bəylərin marağına, bəli, doğrudur. Sizin fikrinizdə razıyam ki, hətta yarı-yarı deyil, haradasa %80-85% xanımların marağı daha çox var bu sənətlə bağlı. Bu sənətlə... Təkcə sənətkarın da üzərinə məsuliyyəti yıxa bilmirik və təkcə deyərdim ki, sənətkardan da əlavə valideyn üzərinə məsuliyyəti yıxa bilmirik. Bəzən sadəcə müştərilərə biz baxırıq, müştərilərin zövq məsələsi var. Biz vuruladıq, məsələn, keçmişdə bu zövq məsələsi biraz fərqli idi. İnsanların da, cəmiyyətin də zövqü tamam fərqli yöndə idi. İndi məsələn, zövqlər də dəyişib, bəzi mənalarda bəylərimiz xüsusilə bu sənətə yönələ bilmirlər. Çünki belə bir məsələ var ki, maddiyyat var, indi o ayrı bir məsələdir. Amma zövqlər dəyişdiyi üçün, artıq hər şey asanlaşdığı üçün bir çox işləri robotlarda görə bilirlər. Müəyyən aparat vasitəsilə də onları həyata keçirmək mümkündür və insan əməyi burada öz əhəmiyyətini itirmiş olur müəyyən qədər. Sizin bu fikrinizə razıyam. Bəli, bu bir növ artıq texnoloji inkişaf edib, vinil, baner, hətta yeni aparatlar çıxıb ki, keçən ay mən fikir verdim, divara zamanda mozaikalar var ki, rəssamlar aylarla, illərlə işlədiyi mozaikalar var ki, bu dəqiqə Çindən istehsalı aparatlar var ki, birə-bir o mozaikaya bənzər işi, biz akrillə divarlara nə qədər şəkillər işlədi, həmin o bənzər işi normal bildiyimiz maşın boyası ilə aparatlar onu işləyir. Bəli, texnologiya çox təsir edib, bu fikrinizdən razıyam, amma sadəcə texnologiya hər nə qədər də olsa da digər müəyyən ölkədə, belə deyim də, dünyada müəyyən ölkələrə baxılanda bəzi müəyyən seçmə ölkələrdə var ki, topluluqda texnologiyanın təsiri o qədər də təsir göstərmir. Var, texnologiya hər bir yerdə var, amma etdiyi təsir qüvvəsi önəmlidir. Önəmlidir, təbii ki, biz bunu müzakirə edəcəyik, bu söhbəti. Amma indi mən əl işinə keçid almaq istəyirəm. Görək, Könül xanım nələr edir bizim üçün, nələr ərsiyə gətirib. Deyəsən, artıq rəngləmə prosesindəyik. Könül xanım, belə bir sualım olacaq. Digər əl işinizdə də görmüşdüm. İndi də baxıram ki, üzərinə zərlərlə bəziyirsiniz. Bəs bu əl işini digər nələrlə bəzəmək olar? Daha rəngarəng olsun deyə. Adətən, yəni zərlərdir, çiçəklərdir, yəni muncuqlardır. Belə qaşlardır. Yəni bacardıqca rəngləri çeşid etmək, bir neçə rəngdən istifadə etməyə çalışırıq ki, rəngarəng olsun. Yəni tamamilə sifarişçinin zövqündən asılı olur. Bir də görürsünüz ki, sifarişçi təkrarçılığa üstünlük verir. Görür, bəyənir, misal üçün bunu deyir eynisini ki, eynisini ondan istəyirəm. Və biz onu sifariş edirik, düzəldirik, deyirlər, elə eyni şeylər təkrarlanır. Artıq biz onu deyə bilmirik ki, bu sifarişçinin istəyi budur. Ona görə biz orada çox yenilik eləyə bilmirik. Amma belə bir maraqlı hallar da yaranır ki,
zövqlü sifarişçilər olur, zövqlərimiz uyğun gəlir. Hətta olur ki, biz onlardan, mən öz adıma deyirəm, mən onlardan deyirəm ki, ani güzel ideyadır. Aha, bəli. Ondan istifadə edirəm və daha gözəl, mənim düşündüyümdən də gözəl alınır. Və əsas olur ki, onlar da təklif verirlər və bu təklif sayəsində... Bəli, sırf onların istəyinə uyğun olur. Rəngdir, çiçəklərin düzülmüş qaydası, bu yandan mı, o yandan mı, hər iki tərəfdən mi? Məsəl üçün, deyək ki, mücrünün rənglənməsi, zər olsun, olmasın, o hissədən çiçək olsun, olmasın, hansı xırda aksesuarlardan istifadə edir, hamısı məsləhətə uyğun. Sırf ona özəl, onun istəyinə uyğun, onun hədiyə edəcəyi insanın zövqünə uyğun hazırlanır. Ümumiyyətcə, baxın, belə bir əl işinin ərsəyə gəlməsi və satıcıya təqdim olunması, daha doğrusu satıcının təqdim etməsi, müştərinin əldə etməsi məqamında qiymət nə qədər məbləğ civarında olur? Belə deyərdim, materiallardan asılıdır. Yəni, mən sizə də bayaq açıqladım ki, materialın keyfiyyəti, keyfiyyətsiz. Məsəl üçün, deyək ki, mən onu gipsdən hazırlasam, əlbəttə ki, onun məbləğində çox aşağı olar. Çünki mən ona eyni materialla gipsin fərqini qoya bilmərəm. Yəni, bu haqsızlıq olar. Ona görə mən öz adıma deyirəm ki, məsələn, materiallardan bacardıqca keyfiyyətli materiallardan istifadə etməyə çalışıram ki, həm nəticə gözəl alınsın, həm uzun ömürlü olsun, həm zövq oxşasın. Ona görə də, məsələn, deyək ki, belə bir işimiz 25 manat civarı gəlib çıxır mənim etdiyim materiallara əsasən. Ancaq mən onu, məsəl üçün, gipslə hazırlasam, ona da olar, 15 manata da olar. Yəni, məbləğ onun keyfiyyətinə əsasən mən verirəm ki, yaxşı olsun. Aha, maraqlı bir mövzuya toxunduq. Biz bunu müzakirə edəcəyik. Təbii ki, indi fasiləmiz var. Keçid alaq fasiləmizə. Siz də fasilə ərzində bizimlə fikirlərinizi bölüşə bilərsiniz. 052-243-9636 nömrəsi aktivdir. Bu sabah verilişi davam edir, lakin bugünkü mövzumuzla bağlı biz şəhər sakinlərinin bir qismi ilə sorğu həyata keçirmişik. Görək onların cavabları nələrdir və yanaşmaları necədir? Eşidək, daha sonra isə söhbətimizi elə burada studiyamızda davam etdirəcəyik. Hər kəsin duyğuları fərqlidir və bunları üzə çıxarmaq üçün fərqli üsullardan istifadə edirlər. Bu üsullardan biri də heykəl təraşlıqdır. Biz də sizdən soruşaq. Heykəltəraş olsanız, kimin heykəlini düzəltmək istəyərdiniz? Rövşən Abdullaoğlu, çünki cəmiyyət üçün çox qəşəng kitablar yazır, kəndlərin sevimlisidir. Nə maraqlı sualdır. Mən əslində ixtisasım memarımdır, biz heykəltəraş təhsil keçmişik. Amma belə konkret kimin heykəlini yaradacağına bağlı düşünməmişdim. Çox əslində adam var beynimdə. Mən Ekzüperini çox sevirəm, bəlkə ola bilər. Nizami Gəncəvi ola bilər. Heykəltəraş olsaydım, istəyərdim ki, Qarmon İnfatçısı Xalq Artisti Azərbaycanı, Ənvər Sadıqovun heykəlini yaradım. Bəxtiyar Vafzadə, onu istəyərdim. Stephen Hawking ola bilər, yaxud Tesla ola bilər, bu ikisi. Balerinin. Yəqin ki, özüm incəsənət adamıyam, musiqiçiyəm. Yəqin ki, Üzeyir Azıbəyovun düzü çoxdur. Tək çox olsun, elə daha çox olsun. Heykəltəraş olsam, Səmad Vurğunun heykəlini yaratmaq istəyirəm. Nizami Gəncəvin heykəlini yaratmaq istəyərim. Üzeyir Hacıbəyov. Cəvət xanım qızım. Bura, qonaqlara. Qaldığımız yerdən davam edirik, sorğumuzu izlədik. Bəzi gülməli məqamlar da oldu. İndi keçid alırıq müzakirəmizə təbii ki. Bütün sorğunu izlədik, amma bir məqam var idi. Məni ən çox güldürən məsələ idi ki, kimin heykəlini düzəltmək istəyərdi sorğusuna? Bir nəfər Balayəli deyə cavab vermişdi. Bir çoxları dahi şəxsiyyətlərin, dünyaca tanımış məşhur insanların adını çəkdi. Və buradan belə bir nəticəyə gəlmək olarmı ki, gənclərin əgər cavablarını biz qarşı-qarşıya qoysaq, gənclərimiz daha çox xarici şəxsiyyətləri tanımaqda üstünlüyü təşkil edir, yoxsa Azərbaycanın deyərdik ki, dahi sənətkarlarını? Elə mən heykəltəraş olsam, heykəl düzəldəsi olsam, birinci o gəncənin tarixi adamlarını, şəxsiyyətləri taparam. Bəli. Aydınlaşdıraram və onların abidələrini quraram ki, indiki nəsil, sonraki nəsillər də tanısın bunları, bilsinlər. Və çox yaxşı olardı ki, onlar haqqında biraz məlumat olardı. Bizim elm adamlarımız, tarixçilərimiz axtarardılar, tapardılar, araşdırardılar və tanıdardılar. Onlar tanıdandan sonra qalan işdə heykəltaraşlarının üstlərinə düşər. Yəqin ki, onlar da onları əbədi yaşatmaq üçün abidələrini düzəldərlər. Belə, Kazım bəyin fikirlərini eşitdik. Ləqət müəllim, siz nə demək istəyərdiniz sorğumuzla bağlı?
sakinlerimizin Belə? Bir qisminin cevabına. Ancak öz dahilerimiz çoxdur. Yəqin ki, öz xalqımızın, yəldə gedən adamlarının şəxsiyyətlərinin heykəlləri qurulmalıdır. Qazilərimiz, şəhidlərimiz var. Şəhidlərimiz var. Vətən uğrunda döyüşənlərimiz var. Biz onları başa gətirmək hələ günə qədər vaxt lazımdır ki, biz bunları burada qoyaq, Xadicələrin heykəlini düzəldə. Yox, onun əleyhinəyəm. Belə. Bir də ki, bəyək vururadınız bu sənətkarların yetişməyinə, mənim bir sözüm var bəyimdə. Buyurun, buyurun. Mən özüm Ələsgər ocağınanam. Yəni bizim ocaqda da şair, rəssam yetişibdi. Mən bu xoşbəxtlikdən gəldim, Gəncəyə düşdüm. Adlar eynidir. Baş hərfi ə, axır hərfi, baş hərfi g, axır hərfi ə, beş hərfdir. Gəncəyə göçəm bağlı. Yəni Gəncənin təsir mühiti çoxdur. Mənim bu sənətkarlıqda, yəni bu Gəncədə çoxlu rəssam, heykəltaraşlar olmağı bu Gəncənin mühitinin təsiridir. İnsanın yetişdirən torpaqdır, havadır, sudur. Mən başqa rayonlara çıxıram, baxıram elə azdır, redkidir rəssamdır, heykəltaraşdır. Ona görə bütün tələbat baxıram ki, Gəncə rəssam var nədir. Ona görə mən çox Gəncə torpağına təşəkkür edirəm. Yəni ki, gəldim biz burada yerləşdik. Buranın havası, suyu yəni bizə halallıq versin Gəncə. Biz burada yetişdik, yaratdıq bu sənəti, davam elətdik və elə eləyəcəyik. Hər bir şəxs, ümumiyyətlə sənətkarlar belə doğulub boya başa çatdığı torpaqda müəyyən özünü tanıdığı bir dövrə qədər o torpaqdan bəhrələnir. Oranın havasından mı, suyundan mı deyərdim, o ab havasından mı? Və bir dönəmdən sonra başlayır o şəhər üçün artıq yeniliklər, gözəlliklər yaratmağa, o şəhərin vətəndaşlarını xidmət etməyə və o təbii ki, insanın ucaldı. Çünki insan gərək öz yaşadığı yeri, el-obanı unutmasın. Biz sorğumuzu izləyərkən də Aslan bəy, gənclərimizin fikirlərini eşitdik. Ümumiyyətlə, gənclərimizin məhz bu sənətə yanaşmasını sorğumuz vasitəsilə necə qəbul edirsiniz? Çox gözəl, çox xoş qarşılayıram. Təbii ki, bu beləsinə müsahibələrdir, beləsinə verilişlərdir. Bunları canlandırmaq lazımdır. Biraz əvvəl Kazım əlimlə dediyi kimi, bu digər sahələrdə musiqisi olsun, bilməm, müğənni sahəsi olsun, hər hansısa bir sahə ayrılan zaman mı deyim, müsahibə mi deyim, hər hansısa bir fikirlərimi, sorğu-sualımı, bunları eynən belə toplumda, cəmiyyətdə də canlandırmaq lazımdır ki, insanlar o ən azından o 6 hərfli heykəl kəlməsindən o qədər də uzaq qalmasın. Bir, o işin içində də olmasa, o kəlməyə heç olmasa yaxın olsun. Yəni, onu canlandırmaq lazımdır təbii ki. Qaldı ki, sənətdən kənarda olan şəxslərə, cəmiyyətdə keçdiyiniz indi sorğu-sualda ki, heykəltaraş olsaydı, yəni sənətçi olsaydı, kimin işini düzəldərdiniz deyə, təbii ki, yəni öz dahi sənətkarlarımız, tanımış şəxslərimiz dura-dura, yəni xarici bir ölkə kənarına çıxıb başqa bir şəxsləri, yəni keçmək biraz doğru deyil. Təbii ki, ilk öncə öz tanımış şəxslərimizdir ki, bir də belə bir fikir də formalaşır. Mən tələbə olanda bir tələbə yoldaşım var idi. Çox gözəl bir kəlmə işlətmişdi. İndiyə kimi yadımdadır. Dərsə yeni-yeni başlayırdıq. Belə bir şey demişdi ki, eynən bu sorğusal, bir ara Bakıda da belə bir sorğusal keçirildi. ATV kanalında səhv etmirəmsə. O belə bir gözəl bir sual səsləndirir ki, niyə deyir, heykəl deyir, düzəldiləndə kimsə deyir, bu dəqiqə deyir, tanımış şəxs o anlama gəlmir ki, tanındı, rəhmətə getdi, ondan sonra bunu yaşadaq. Bu dəqiqə hal-hazırda da içimizdə nə qədər tanımış şəxslər var, hətta tanımamış şəxslər də var ki, onu biz düzəldib ərsiyə gətirməliyik ki, bu insan da toplumda tanınsın. Yəni, belə bir tarix adını biz yaza bilərik elə. Təbii ki, yəni, yəni şərt o deyil ki, yəni, bu insan, bu dəqiqə o qədər, belə deyim sizə, bəstəkarlar var, musiqiçilər var, yazıçılar var, şairlər var. Sənət adı üstündə incə sənətdir. Say-say bunun etabı qutara bilməz. O qədər tanımış şəxslər və ya şəxsi heyətlər var ki, yəni çox təəssüflər ki, bunlar hələ də ki, toplumda qapalıdır, tam da tanınmır. Hətta bizim ilə tanımadığımız şəxslər ki, var. Bəli. Bunu ərsiyə gətirmək lazımdır, yəni ortaya çıxartmaq lazımdır. Yəni heykəl deyəndə, tanımış şəxs deyəndə hamı bilirsiniz necədir, biraz fikir qırtdığı var. Hər kəs şey bu şeyə gedir, yəni köhnəyə gedir. Hə, Bəxtiyar Vahabzadədir, Üzeyir Hacıbəyli. Təbii ki, bundan da işlənilməlidir. İşlənilməlidir demirəm. Amma toplumumuzda da var. Bunlara da yəni bir ərsiyə çıxartmaq lazımdır. Aslan bəy, belə bir mövzuya toxundunuz ki, yəni o şəxsiyyətləri, bəzən tanınmayan şəxsiyyətləri belə tanıtmaq da bizdən asılıdır. Təkcə Cabir Novruz deyir, çox gözəl deyir ki, sağlığında qiymət verin.
Sağlığında qiymət vermək lazımdır insanlara. Çünki biz onlara ölümündən sonra qiymət verəndə artıq bir əhəmiyyəti qalmır. Qoy onlar da görsünlər ki, sağlığında onları dəyərləndirən və layiq olduğu dəyəri verən şəxslər var onlar üçün də. Və tamaşaçımız belə bir mövzuya toxunur. Yazır ki, salam, hər vaxtınız xeyir olsun. Mövzu olaq mənim yaralı yerimdir. Demək olar ki, özüm 4 il heykəltaraşlıqla məşğul oldum, amma sonradan bu sənətdən uzaqlaşmalı oldum. Səbəbini deməyəcəm, amma belə bir fikir də bildirmək istəyirəm. Şəhərimizdə bir çox şəxsiyyətlərə ucaldılmış heykəllər var və büstlər də yerləşir. Amma yaxşı olardı ki, Gəncənin görkəmli xanı Cavad xanın şəninə, həmçinin Mirzə Şəfi Vazehin şəninə iki heykəl ucaldılsın. Məncə bu daha məqsədə uyğun olar. Belə bir fikir. Əslində, doğru da deyir ki, Cavad xanın heykəlini görməmişik bugünə qədər şəhərimizdə. Görməmişik. Xan bağı var. Mən özümün öz fikrimdir. Bu fikrimi də bir neçə dəfə demişəm şəhər nümayəndəliyindəki. Heykəli deməmişəm daha doğrusu. Ancaq xan bulağı, bəli, bir tarixi xan bulağı düzəltmək istəmişik. Orada təşrif alınmadı. Ancaq təşrif elədik ki, belə bir şey düzəltmək olar. Bu mənim özümün təşəbbüsüm idi və hələ ki qalır. Mirzə Şəfi Vazih və Cavad xan, ikisi də tarixi şəxsiyyətlər olublar. Və məsələ Mirzə Şəfi Vazihin də, Cavad xanın da elə tamaşaçımız vurğuladığı kimi heykəllərinin və ən azından büstlərinin olması məncə daha məqsədə uyğun olar. Necə ki, biz müəyyən bölgələrimizdə Koroğlunun heykəlini görürük və o tarixi, deyərdim ki, o şəxsiyyəti artıq bilirik necə bir şəxs olub, onun cüssəsi, böyüklüyü və Koroğlunun qılıncına qədər hətta orada bir təsvir var. Amma Cavad xanı əfsuslar olsun ki, hələ biz görə bilməmişik Gəncəmizdə. Xüsusilə elə xan bağı mənə elə gəlir daha məqsədə uyğun olardı ki, orada onun heykəlini görərdi. Ləyaqət müəllim, siz nə demək istəyərdiniz bu haqda? Mənə sizin fikirləriniz daha belə... Mən reallığa keçəcəm, təklif gözləyirəm, işləmək istəyirəm. Elə Cavad xanı heykəlini yer seçilsin, mən onun heykəlini atın üzərində yığım, gözəl, möhtəşəm. Qoysun Gəncə şəhərimizə, gözəllik olar. Yəni, bu, belə işlər lazımdır. Qaçmaq lazımdır öyl. Ortaya çıxıb iş görmək lazımdır. Mən qoça adamları sevirəm. Yəni, bu işdən biz hazırıq. Cavad xanın ümumiyyətcə elə bir tarixi şəxsiyyət olub ki, zamana bərabər bir şəxsiyyət idi. Və eyni zamanda Mirzə Şəfi Vazehin özü də. Və yaxşı olar ki, iki bu şəxsiyyətlərin adını yaşatmaq, onların haqqında ən azından insanların təsəvvüründə bir fikir oyatmaq ki, heç olmasa heykəli görənlər bir o açsın, bir Wikipediyanı və yaxud da kitabları bir məlumat alsınlar. Biz söhbətimizə davam edəcəyik. Mən isə Könül xanıma müraciət eləmək istəyirəm yenidən. Əl işimiz hal-hazırda da davam eləyir. Könül xanım, elə tamaşaçımızın sizə də sualı var. Mən sualla başlamaq istəyərdim. Tamaşaçımız yazır ki, salam, hər vaxtınız xeyir. Mən də öz əməl işlərini çox sevirəm. Hazırlaya bilməsəm də, amma bunları hazırlayan insanlara böyük bir məhəbbətim var. Demək istəyərdim ki, orada istifadə olunan qaşların və yaxud da digər bəzəklərin qiyməti təsiri varmı? Könül xanım sualını cavablandırardı zəhmət. Bəli, var, amma çox da yox. Yəni ki, cüzi. Yəni ki, ancaq yəni əsasən hər bir şey elə həmin məbləğin tərkibinə daxil olur. Çünki orada xırda qaşlardır. Biz ona məsələn neçə qəpik deyə bilmərik ki. Ona görə yəni elə də çox fərq eləmir. Könül xanım, əvvəllər belə əl işlərini hazırlamaq üçün mütləq şəkildə ya hansısa bir xarici ölkədən və yaxud da paytaxt Bakıdan üst tutub sifarişlər vermək lazım idi. İndi bəs əldə olunması asanlaşıbmı müəyyən qədər? Mən bu işə, hansı ki, bunu mən müəyyən kanallarda görmüşdüm, belə deyək, Türkiyə kanallarında, səhifələrində çox bəyənmişdim. Yəni, ümumiyyətlə, bu deyə bilərik ki, hazırda Azərbaycanda kimlər ki istifadə edib. Yəni, bu hamısı, bu ideya oradan gəlibdir. Yəni, bunu heç kəs deyə bilməz ki, bu mənim ideyamdır, yəni Azərbaycan üzrə. Yəni ki, bunu kimsə götürdü, davam elətdi, genişləndirdi. Yəni, bunlar sırf oradan, o səhifələrdən götürülübdür. Yəni, mən özüm də onlardan götürmüşəm. Mən bu işə başlamazdan əvvəl araşdıranda mən burada tapmadım.
bunun qəlblər, əsasən qəlblərdir bizdə. Materialdır, nədir, necədir. Mən bunları əldə edənə kimi 2 il vaxt keçdi. Çətinliklə gətirdim. Bəlkə məndə belə alındı. Mən çətinliklə gətirdim. Mən artıq gətirəndə materialları artıq məndən qoçaqlar qabağa keçdilər və başlamışdılar. Ancaq mən bu işə başlayanda yəni çox təzə idi. Və mən bu qəlbləri oradan gətirdim. Yəni başa düşdüm ki, araşdırdım ki, məsələn bunun gipsdən fərqini, daş tozundan fərqini oradan gətirmək. Məsələn bu materiallarımız sırf Türkiyədən gəlir. Azərbaycan Bakı şəhərinə gəlir və mən oradan götürürəm, sifarişlə gətirirəm. Yəni belə, yəni əsasən Türkiyədən gəlir. Yəni materiallar. Könül xanım, indi hal-hazırda var. Yəni Azərbaycan Bakı şəhərində də yenə də səhifələr var, müəyyən səhifələr bu işlərlə məşğul olan. Yəni tapmaq olub gətirmək olur. Yəni artıq əvvəlki qədər çətin deyil. Mən başlayan dövrdə qədər çətin deyil. Yəqin ki, aktuallığından da asılıdır. İnsanların marağı və belə sifarişlərin çoxalması da mən belə düşünürəm ki, bəli, yəni ki, təzə vaxtı insanlara daha çox maraqlı gəlirdi, fərqli gəlirdi. Yenə vurğuladığım kimi günü-gündən genişlənir. Əvvələ baxanda birazcə adiləşib, daha tez əldə olunandı. Amma mən başlayanda daha çətin idi hər baxımdan. Yəni əldə edənə qədər əziyyət çəkdim. Ona görə də 2 il gec başladım. Belə. Yəni belə qismət. Siz də bizim sorğumuzu izlədiniz və sorğumuzda gənclərimizin cavablarına daha çox biz təbii ki üstünlük veririk. Yaşı nəslin fikirləri də bizim üçün önəmlidir. Hər iki nəsli biz qarşı-qarşıya qoyduq və onların fikirlərində onların düzəldə biləcəyi heykəllərlə bağlı bir sorğu keçirdi şəhər sakinlərimizin bir qismi ilə. Və sizin ümumiyyətlə sorğumuza yanaşmanız necədir? Gənclərimizin fikirləri ilə bağlı. Mən əsasən bu söhbətlərdə mənə ən çox xoş oldu Cavad xanın heykəlinin qoyulması. Yəni mənim üçün həqiqətən də vurğulananda insan daha da düşünür ki, həqiqətən də buna ehtiyac var və niyə yoxdur? Kəşki olardı, sən demə, həqiqətən yox uymuş. Yəni ona görə mən də istəyərdim ki, tarixi şəxsiyyətlər olsun, əsasən də gənciyə məxsus olaraq, yəni Cavad xan heykəlinə daha çox üstünlük verərdim. Yəni bu mənim üçün daha xoş olardı. Tamaşaçımızdan gələn bu fikri siz də dəstəkləyirsiniz. Əslində xoş olardı təbii ki, Gəncənin bir çox tarixi şəxsiyyətlərinin adı yaşadılsın, bugün xatirələri təbii ki yaşadılsın. Siz davam edin əlişinə, mən yenə də sizə yaxınlaşacağım. Bilirəm hələ işlər var, nələrsə qalıbdır. Yenə də sizə uğurlar arzu edirəm. Söhbətimiz davam edir qaldığı yerdə və tamaşaçımızın növbəti bir sualı var. İstərdim onu keçid alaq. Tamaşaçımız yazır, salam, hər vaxtınız xeyir olsun. Bilirik ki, heykəlin ərsəyə gəlməsi çətin bir prosesdir. Ümumiyyətlə, indiki dövrdə bir heykəlin hazırlanması nə qədər vaxt alır? Məncə bu heykəldən heykələ də dəyişir. Belədir, hər dəsə yaxşı işləsən, təmbəlik olmasa, hər dəsə bir ay vaxt alır. Aha, bir ay zamanınız gedir deməli bir heykəlin hazırlanmasına. Bir ay. Yekə heykəldən də elə bilir. İndi bəyək dedik ki, Cavad xan heykəlini at üzərində, o hər dəsə bir ay çəkir. İndi elə heykəl daraşları var, misal üçün, bir büstü 6 aya yığır, o da var. Ümumiyyətlə, bu nədən irəli gəlir zamanın uzun müddətli və yaxud da qısa olması? O, sən yenilə işlənir, palçıq deyirik də, onun tam quruması var, sığallanması var. Tam alına, istə-istə, sonra biraz o bərkir, ondan sonra onu qalıba vurmaq vardır. Proseslər çoxdur. Həsan da olsaydı, elə tam heykəl yığardı da. Ləqət mən, belə bir sualım olacaq sizə. Ümumiyyətcə, olubmu ki, bir heykəli hazırlamışsınız, heykəl ərsəyə gəlib, amma sonradan nəsə bəyənməmişsiniz nəyəsə də, özünüz belə baxmışsınız ki, yəni burada bir dəyişiklik lazımdır mütləq şəkildə və onu yenidən mi hazırlamışsınız və yaxud da müəyyən dəyişikliklər mi etmişsiniz üstündə? Çünki düzdür, sənətkar həmişə, yenə də vurgulayacağım, zərgər dəqiqliyi ilə yanaşır məsələyə, həmin o əl işinə, amma bəzən olur ki, sənətkarın əl işi özünü belə qane etmir. Yox, mən görməmişəm. Demək ki, siz o qədər dəqiqsiz ki, bəli, sizdə belə bir məsələ olmayıb. Nə gözəl, nə xoş. Əslində, yaxşıdır ki, bu həm də sizin öz sənətinizə özünüzün verdiyiniz bir dəyərdir ki, siz yenidəyib onu nəsə bir dəyişiklik etməmişsiniz artıq bir baxışdan. Bu da yəqin ki, istedaddan irəli gəlir. Bəli, qabağa məqsəd qoyuram, bu heykəl yığılmalıdır, yığırıq. Bir də mənim əsas bu yaxşı işləməkdə nədir? Deyir, məsləhətdə dongen olar. Mən nə qədər bilirəmsə, yeni emalxanaya gələn insana mən ona sual verəm, deyirəm, bax, gör, bunda səhvlik varmı? Biz ona təzə beyin deyirik.
biz belki de kişilik yoruluruz. Kırak'tan gelen adam o səhvliyi duyur. Ben onun məsləhətindən həqiqətən də baxıram belə olanda, gördüm tam yerinə düşdü. Ona görə də bizim heykəllər Respublikada sevilir. Amma cavan nəsillərə, mən örnək dərs verə bilmirəm. Deyirəm, bax bunun burasını belə deyir, yox, mən özüm bilirəm. Baxıram bir tərəfli getdi bu, olmaz. Ona görə atalar deyir ki, məsləhətli don giyən olar. Aha, yəni siz tövsiyə edirsiniz ki, gənclərimiz də bəzən səhvlərini qəbul etməyi bacarsınlar. Bəli. Mən belə başa düşürəm. Əgər eşitsələr, çox gözəl inkişaf olar. İndiki cavanlara söz demək olmur. Açıq deyim mən. Yəni, məsləhət versən, deyir, yox, bir kişi nə deyir, qoy öz bildiyim eləyir. Amma baxsan ki, o səhvliyə doğru gedir. Ona görə də mən həqiqətən də, indi budur Kazım müəllim də mənim Eyvan xanımda olubdur. Hətta dəfələrlə bu mənə göstərişlər verir ki, bunun burası belədir. Bəli, düzgünlüyü tapmaq lazımdır. Ola bilsin, mən fikirli olmuşam. Mən yaxında işləyirəm, biraz çox aralı baxmıram. Olur, indi yorulandan sonra səhər gələndə o heç, o səhvli yenə özüm görürəm. Ancaq səhvimizi düzəldə, doğruya, doğru irəli. Bilirsiniz, burada mükəmməlliyyətçilik var. Bir mənada mükəmməlliyyətçi olmaq hər bir sənətkarın xarakterində var. Ümumiyyətcə, insan sənətkar olmasa mükəmməlliyyətçi də olmaz. Gələk işi görəndə də kimdənsə fikir almağı, məsləhət almağı bacarsın bir şəxs. Bəli, məsələn, bizim böyüklərimiz hər zaman deyirlər ki, bizim vaxtımızda belə deyildi. Bizim vaxtımızda elə idi ki, böyük bir məsləhət verəndə hər kəs onun məsləhətinə əməl etməyə çalışardı. Bu sözüm var, deyir, ata nəsiyyətini dərk edən bala həyat yollarında qalar mı dala? Nəsiyyəti qəbul eləmək lazımdır, sözü eşitmək lazımdır. Onda gözə olar. Elə bir ki, müəlliməm, daha dərs deyirəm. Bəs biz müəllimlərdən necə dərs almışıq, eşitmişik? Onda biz deyək ki, müəllimin sözünə baxmayım da, öz bildiyim kimi. Aslan müəllimə yəqin dərs alıb bilir də, məsləhət götürməli. Budur. Söz eşitsək, sözə baxsalar, cavanlar yaxşı olar. Ola bilər ki, indi Aslan müəllimin də dərs dediyi anlarda kimsə bir tələbələrindən, kimsə gələn yaxınlaşanlardan kimsə nəsə bir səhvlik görə bilər. Mən düşünürəm, Aslan müəllim bunu sevə-sevə dinləyər və onu düzəltməyə çalışar. Buyurun. Təbii ki, eynən doğrudur. Yəni, bu, bilirsiniz necədir, bu dərsə başlayan tələbələr ilk aşamada sırf bunu indi şərt o deyil, tələbə sayını artıraq, deyək ki, daha çox gəlir əldə edək. Xeyr, bu dəqiqə hal-hazırda dərsə gələn tələbələrin hamısı, bunların içində 7 yaşında tələbəmiz də var, 21 yaşında tələbəmiz də var. Bu 20 ilə 7 arasında müxtəlif yaş kateqorisində tələbələrimiz var ki, genəldə 90%-ı qızdır. Təəssüflər ki, oğlanlar biraz az meyil göstərir. Yəni, həvəsləri var. Bu həvəslər də bilsiz necədir? Yəni, fərdi dərs keçəndə daha çox uşağa biraz, necə deyim, həm biraz qısıtlı öyrənir. Amma belə toplum, təbii ki, biraz, bilsiz necə, biraz kör-körənə olur. Amma toplum halda keçiriləndə təbii ki, öz səhvini sən deməsən də istərsəməz yoldaşına baxır, dərk edir. Və burada rəqabət də çoxalır, Aslan müəllim. Təbii ki, rəqabət də artır. Dərs prosesi necə olmalıdır, necə həyata keçirilməlidir? Siz özünüz bu haqda nə tövsiyələr vermək istəyərsiniz bizim tamaşaçılarımıza? Mən istəyərdim bunu fasilədən sonra bizimlə bölüşəsiniz bu məlumatları, maraqlıdır bizim üçün də. İndi isə keçid alırıq fasiləyə, siz də fasilə ərzində bizimlə fikirlərinizi bölüşə bilərsiniz. Kanalı dəyişməyin, bu sabah verilişi qaldığı yerdən davam edəcək. Bu sabah verilişini izləyirsiniz və bizi izləyənlərin hər birinin hər vaxtı xeyir olsun. Bugün verilişimizdə heykəltaraşlıqdan danışırıq. Bugünümüzdə bu sənətə olan maraq nə dərəcədədir? Əgər sizin də suallarınız və fikirləriniz varsa da, bizim üçün çox maraqlı olar ki, onları yazıb 0-243-9636 nömrəsinə ünvanlayasınız və biz də sizdən gələn fikirləri burada studiyamızda müzakirə edək. Aslan bəy, siz dərs prosesindən danışırdınız bizim üçün. Dərs prosesində kütləviliyə daha çox önəm verdiyinizi vurğuladınız ki, hər kəs bir-birinin burada səhvini də, bir mənalı şəkildə eybini də görə bilir və qavranılması məsələsində mən toxunmağınızı da istəyərdim bu barədə kütləvi şəkildə. Çox zaman fərdi dərslərə daha çox üstünlük verirlər, amma kütləvi dərslərin həm də rəqabətə təsiri nələrdir? Buyurun. Fərdi dərslər, bilirsiniz necədir, tələbədən tələbəyə dəyişir, amma fərdi dərsin belə bir şey var ki, tələbədə özgüvən deyilən bir şey var da, o oluşmur. Niyə? Bir-iki şeylərin şahidi oldum ki, tələbəyə fərdi dərs keçdim, tələbəyə birlikdə emanatxanada işlədiyimiz işi, eyni işi ev tapşırı olaraq verdim, amma eyni işi ev tapşırı olaraq ərsiyə gətirə bilmədi. Bu da nədən irəli gəlir?
belə deyim, Lord Lillis elə bir kürəyini biraz müəllimə yaslayır, arxayın olur ki, müəyyən aşamalarda müəllim kömək edəcək. Bu istərsiniz biraz arxayını olur. Amma evdə tək olanda baxırsınız ki, bu ərsiyə gəlmir. Bu da təbii ki, yəni toplum daha çox şey var. Ha, fərdi təbii ki, ibtidai sinif uşaqlarına o müəyyən uşaqlar var ki, indi adı üstündə uşaqdır, birinci sinif birinci sinifdə, ikinci sinif şagirdləridir ki, ha, bunların müəyyən şagirddən şagirdə dəyişir ki, fərdi keçirir məcburiyyət qarşısında ki, indi uşaq var ki, deyək ki, indi yandaşı, yoldaşın yanında ağlayır, adı üstündə uşaqdır. Uşaq var ki, digərinə baxır, həvəs götürür. Ha, ibtidai sinifləri üçün keçərli deyil. Amma böyük yaşlı tələbələr üçün təbii ki, topluluğa daha çox önəm verilmək düzgün görürəm mən. Həm də burada bəyən qədər rəqabət deyərdim ki, birinə baxıb öz işini daha da mükəmməlləşdirmə. Eyni zamanda bir-birləri ilə eyni mühitdə çalışanda, həm də ki, münasibətlərdə çox böyük bir əhəmiyyət daşıyır ki, məhz təkcə indi biz orada nəyisə öyrənmək üçün, heykəl taraşlıqda nəsə öyrənmək üçün getmirik, heykəl düzəltmək üçün getmirik. Axı orada insanın həm də bu sənətdə münasibəti necə olmalıdır, onu da öyrənmiş oluruq. Və ləqətməm, sizə maraqlı bir mesaj ünvanlanıb. Tamaşaçımız yazır ki, salam, hər vaxtınız xeyir. Qonağımızın sözünə qüvvət, elə özü də vurğuladı ki, mən Göyçə mahalındanam. Yaxşı bilər ki, elə mən də Göyçəliyəm. Orada əvvəllər qoç fiqurları var idi. Tez-tez o bölgələrdə bunu görmək mümkün idi. Elə mənə elə gəlir ki, daşdan hazırlanan bu fiqurlar da Azərbaycanın heykəltaraşlıqda böyük bir tarixi olduğunu bildirir. Bu sənətin tarixi əslində bizə çox qədimlərə gedib çıxır. Bugün bu vəziyyətdə olmasının heç də mənasını mən anlaya bilmirəm. Qonaqlarınız bu barədə nə düşünür? Mənim üçün də maraqlıdır. Bəli, qoç heykəlləri, bəli, at fiqurları var idi. Qədim Türk Oğuz yurdudur. Bəli, bəli. Biz indi yüzdən ilə ermənilər oraları yerlənibdir. Yəni bizim həqiqətən öz məhləmizdə, öz yerimizin içində kəndimizin adını daşıyan Ağ Kilsə yerləşirdi. Aha, onun üzərindəki yazılar elə bilirdi ki, erməni hərfləridir. Oxşuyurdu. Nəsə bir gün mənim babam vəzifədə işləyib, Göyçə mahalında. Bu ermənilərlə maraqlanır, deyir ki, oxu görək, buraya nə yazılıb. Bunlar oxumu bilməmişdi. Yenidən gedib Yerevandan mütəxəssis gətirdi, baxmışdı ki, kilsənin üzərində, daş kitabının üzərində yazılıb ki, kilsə 1141-ci ildə Ənvər Xoca tərəfindən təmir olunubdur. Deməli, bura olub Azəri yurdu. O vaxtı birinci bizim dövlətin adı olub Alban, Qafqaz Albaniyası. Dövlətimizin adı elə olub, Azərbaycanlı olmuşuq. Sonra biz, necə deyirlər, ermənilər biz müsəlmançılığa keçdikdən sonra bütün bu kilsələrdir, bu qoç abidələrdir, hamısını özəlləşdirdilər. Hə, o sənətkarımıza da addım elə birinci, o kilsənin daşlarındakı o naxışlar hələ mənim gözüm qarşısına getmir. Qədimdən gözəl sənətkarlıq olubdu, heykəl taraşlıq olubdu. Elə xalça kimi naxışlar salırdılar o daşların üzərinə. Bəli, İnsan baxırdı ki, ayalıq, bunu nə ilə oyublar o vaxtı, nə ilə oyublar. Min il bundan qabaq olan daş kitabələr var idi bizdə. Yəni, o da sənətkarımıza təsir edir. Əslində, təkcə deməzdim ki, məsələn, Göyçə mahalında bunu görmək mümkün idi. Demək olar ki, Azərbaycanın bir çox yerlərində, bəli, bunlara rast gəlmək mümkün idi. Amma sadəcə bu Qarabağ və Qərb zonasında daha çox idi. Daha, bəli. Çünki biz hər zaman da vurğuluyuruq ki, məhz ibtidai insanın məşğuliyyəti o dövrlərdə nə idi? Texnologiya yox idi, məşğul olacaqları başqa bir iş yox idi. Sadəcə, bəli, ovçuluqla məşğul idilər. Sonra o ovçuluqdan keçdilər heyvandarlığa və yavaş-yavaş onlar da özləri üçün o dövrün sənətkarlığını inkişaf etdirmişdilər. Həqiqətən orada hər bir daş bir tarix idi. Bütün gedirdin, harada sahələrdə daşlar var, hamısının üzərində əl işlər var idi. Yəni, təbii ki, bütün tarixçilərimiz bilir, Şah İsmayıl Xətainin dövründə o İrəvan xanlığında oturdu. Həqiqətən, əsl Oğuz yurdu olubdu. Gözəl yerlər olub. Göyçə gölü, yəni Qafqazda xərtiyə düşən yeganə göldür, şirin sulu göldür. Yəni ona görə bu nankörlər gəldi bizim yerlərə gələndi. Yəni bizim çox böyük tarix əsərlərimiz qalıb orada. Abidələrimiz qalıbdı. Ümumiyyətcə tarixdə baxırıq, oyma işləri çox məşhur idi Azərbaycanda.
biz elə Qobustan qaya abidələrinə baxırıq. Orada da düzdür, tam heykəl tıraşlıq işləri deməzdim onlara. Müəyyən rəsimlər var daşlar üzərində. Bu da sənətə o dövrlərdən Azərbaycan xalqının verdiyi qiymətdən qaynaqlanır ki, insanların deyərdim ki, ideologiyası, insanların fikirləri, ideyaları çox geniş olub və bilməyiblər ki, o sənəti necə yaşatsınlar və onun nəticəsində belə nümunələr ərsəyə gəlib. Bəli, bəli, bəli. Fikirlərini... Bəli. Kazım müəllim, siz nə düşünürsünüz bu haqda? Yəni məhz indi Göyçə bölgəsindən yazmışdı tamaşaçımız. Təkcə yəni Göyçə bölgəsini biz nəzərdə saxlamırıq, digər bölgələrimizdə də var. Həqiqətən də heykəltaraşlığın tarixi Azərbaycanda çox-çox qədim illərə, dövrlərə, hətta min illiklərə gedib çıxır. Bu tarixi qazıntılar zamanı da sübut olunubdur. Daş abidələr, daş oyma abidələri, mis zərgərlik əl işləri. Mən özüm tapmışam və Gəncə tarix muzeyinə vermişəm. Misdən düzəlmə bir şeylər, adi Oğuz qəbiri deyirlər, kurqan qəbirlər oradan tapılmışdı. Mis bəzək əşyaları, oxuculuqları, o da sənətdir də. İndi daş oyma olmasa da, ancaq daşlar belə qoç, daşdan yonma heykəlləri, büsləri Gəncədə də var idi. Tarix müzeyinin ətrafında mən görmüşdüm. Ola bilər ki, bunlar Azərbaycan ərazisində iki böyük dövlət olub. Ağ qoyunlu, qara qoyunlu dövlətləri. Ola bilər ki, o devirdə onlarla əlaqəli olan işlərdir. Ola bilər ki, onlardan da çox əvvəllər olan işlər olar. Ancaq daş işləri, oyma, sənət işləri Azərbaycan ərazisində çox rastlaşır çox. Mən burada bir şey yenə əlavə edeyim ki, yenə heykəl tıraşlığa ehtiyac duyuldu. Tarixi yaşadan bugünkü günə gətirib çıxardan, babalarımızın izini bugünkü günə gətirib çıxardan heykəl tıraşlığı olurdu. Əgər o qabiliyyətli insanlar o daşlarında o rəsimləri cızmasaydılar, biz orada tarixi axtarışlar apara bilməzdik. Ona görə heykəl tıraşlara yəni köməklik lazımdır. İş vermək lazımdır. Yazılı tarixdən çox onlar məlumat verir. Əslində belə bir məsələ var. İndi biz o qoçlardan danışırıq. Məsələn, müəyyən o at heykəlləri, oyma işlər var ki, daşlar üzərində və yaxud da taxta üzərində oyma işlər də çox məşhur olub. Onların hamısından hansı dövlət, hansı tarix, hansı deyərdim ki, tarixi hadisələr gizlidir. Bax, onların hamısı ilə biz təsdiq edə bilirik. Az öncə də Ləqət mənim çox gözəl vurğuladı ki, düşmən torpaqlarımızı zəbt etdikdən sonra artıq oradakı o tarixi nümunələri belə özəlləşdirmişdi. Amma biz indi onları da təsdiq edirik ki, həqiqətən də orada azərbaycanlılar var imiş, ora Azərbaycan dövlətinin tərkibində imiş. Yəni onları müəyyən qədər haqsız çıxarda bilirik. Digər bir tamaşaçımızın da fikri var, elə istəyirəm bunu ünvanlayım sizə. Yazır ki, tamaşaçımız salam, hər vaxtınız xeyir olsun. Bilirik ki, heykəltaraşlıq sənətinin 3 sahəsi məlumdur. Monumental, dekorativ və dəzgah heykəltaraşlığı. Bugün ən çox hansılar dəbdədir, mən onu bilmək istəyərdim. Buyurun. Aslan müəllim elə istəyirəm bu sualı cavablandırsın. Bəli, gənc nəslin nümayəndəsi kimi. Bu dəqiqə indiki zamanada ən çox, belə deyim, demək olar ki, dekorativlərə daha çox önəm verilir. Yəni, dekorativdir, reliefdir. Bu dəqiqə sifariş sahəsində ən çox relieflərə daha çox önəm verilir. Bu üçündən, yəni siz vurguluyursunuz ki, dekorativ və xüsusilə də relief. Ümumiyyətlə, nə əlaqələndirmək olar ki? Relief bilirsiniz necədir? Yəni, heykəl sifariş olaraq, misal üçün, bu şəhərimizdə indi tanımış şəxslərin, şəxsiyyətlərin yaşadığı evlərin divarlarına da fikir versəniz, müəyyən reliefləri var. Həm relief işlənməsi biraz, necə deyim, büstü indi kimsə gətirib indi yolun ortasında qoya bilməz. Belə deyim, fiziki şəxs. Dövlət səviyyəsində olmadan, yəni təbii ki, fiziki şəxs bunu etməyə icazəsi yoxdur. Amma belə reliefi sən istərsən çöl şəraitində belə, yəni divarından, çöl divarından onu işləyə bilərsən, asa bilərsən. Yəni ona görə reliefi daha çox önəm verir. Həm də relief digər heykələrə görə daha çox tez ərsiyə gəlir. Həm qəlb formasıdır, həm hazırlanmasıdır, gedən prosesdir, zaman aşımıdır, sadələşmiş formasıdır.
Bəs digərləri, məs indi monumentalı vurğuladı, dekorativ və dəzgah heykəltaraşlığı. Bunların üçü də var. Üçü də təbii ki edilməlidir. Bu işlər burada ərsiyə gəlməlidir. Hər üçünə aid də nümunələri görməliyik. Dekorativlər bugün daha çoxdur. Bu zamanənin tələblərindən də əlavə nəyin göstəricisidir ki, bugün daha çox dekorativlərə həvəs var. Yəni digərlərin müəyyən qədər öz əhəmiyyətini itirir. Elə dəzgah heykəltaraşlığının özü olsun. Bilirsiniz nədən irəli gəlir? Bir də bunun biraz texnologiyanın da bir təsiri var. Nədən sual çıxsa? Çünki insanlar bu dəqiqə deyək ki, müəyyən tanımış sosial platformlardan, sosial şəbəkələrdən gördükləri hansısa bir naxışdı, arlamentdi. İndi müəyyən belə deyim də sizə səhifələr var ki, biraz abartılı, qabartılı, müəyyən bir şey, cəlbedici bir şeylər istəyirlər. Bəzən sifarişlər gəlir. Bizim də emiratxanamızda sifarişlər gəlir ki, müəyyən tanımış sosial şəbəkələrdən köçürülmüş şəkillərə gətirirlər ki, biz bunun eyni birə-birini istəyirik. Ona bənzər bir şey ərsiyə çıxardırıq. Bir də burada sosial şəbəkələrin də şey var, baskısı var. Onunla əlaqədar deyə düşünürəm. Aha, maraqlı bir məsələyə toxundunuz ki, sosial şəbəkələrdə bəzən həddən artıq çox özünü reklam edənlər tanınır, onların əl işlərinə uyğun şəkildə də bizə müraciət edirlər. Ümumiyyətlə, bu sənətin tanınması da reklam işlərinin önəmi nə qədərdir? Siz gənc nəslin nümayəndəsi olaraq bu dövrdə bunu daha qabarıq şəkildə görürsünüz. Mən bunun haqqında eşitmək istəyərdim sizdən. Reklam məsələləri burada sənətkarı tanıtmaqda nə qədər önəm və əhəmiyyət daşıyır? Təbii ki, reklam çox önəmlidir. Yəni, indiki dövrə baxsaq, indiki zamanaya baxsaq, reklam çox bir rol oynayır ki, hətta bu dəqiqə bizim emlakımızın tanınmasının, yəni belə deyim, səmimi olsam, 80% reklam sayəsində, sosial şəbəkələr sayəsində tanınırlar. Sosial şəbəkələr sayəsində tələbələr müraciət edir. Hətta hər hansısa bir, az öncə ifadə etdiyimiz kimi, rəqabət dediyimiz, hansısa bir istedadlı tələbənin ərsiyə gətirdiyi işi biz onu sosial şəbəkədə, platformda canlandırırıq, paylaşım edirik. Bir baxırıq, izləyən tələbələr digərdə deyir ki, olar mı müəllim, biz də sabahdan gəlmək istəyirik, bu yaşdan götürürsünüzmü deyə. Yəni, həqiqətən sosial şəbəkəsinin indiki zamanda çox baskısı var, çox xeyri var. Aha, bəs ümumiyyətcə, məsələn, sosial şəbəkələr vasitəsilə işlərinizi görən, tutaq ki, yenidən müraciət eləyən, həmin o əl işlərindən əldə etmək istəyənlər varmı? Yəni, təbii bu baxımdan, ki. Satış məsələsi baxımından. Satış demeyim, bilsiniz necədir? Bu dəqiqə hal-hazırda yetərincə işlərim var. Satış deyil, misal üçün, bu işi olsun, deyək ki, bunun baxan, sosial şəbəkədən baxan insan satış aması istəmir. Buna baxır, müraciət edir. Belə bir şey etdirmək istəyirəm, belə bir sifarişim var, düzəldə bilərsiniz mi deyə. Son zamanlar taxtadan yandırma sifarişlərinə fikir verirəm ki, şey var, insanlardan maraq oluşur. Ən çox da yubley hədiyələrinə, suvenirlik. Son 3 ayda heç indiyə kimi taxtada iş görməmişim yandırma. Baxdım ki, elə bir sifarişlər gəlir. Fevral ayından başladım taxtadan yandırma işlərinə ki, insanlarda biraz maraq oluşur ki, nəpirmir deyək ki, hansısa bir suvenir nərdə olsun, bir də materiala da baxırlar, qoz ağacının üzərində bir oyma işi olsun, yandırma aparatına işlənsin. Bir də son zamanlar bu yandırma işinə çox şey var, tələbat var. Baxsız ki, yəni insanlarda maraq oluşur. Əslində, mən də çox sevirəm o işləri, mənim üçün də çox maraqlı gəlir. Düzdür, zaman baxımından həm də tez ərsiyə gələn bir işdir, müəyyən qədər, amma onu deyim ki, sizə, əgər biz onun da ərsiyə gəlməsini istəyiriksə, burada da gözümüz çox dəqiq olmalıdır ki, biz nə istəyirik. Yəni, o taxtanın üzərində yaradacağımızı dəqiq şəkildə bilməliyik. Çünki çətin bir işdir həm də. Yəni, bir nöqtəsinin, deyək ki, səhv bir cizgisi olması tamamilə bütün o rəsmi və yaxud da şəkli dəyişdirə bilər. Bu, yox, bu o baxımdan. Qədər də deyil. Hər bir şeyin türklərdə işlə tərəfisi var, onun da geri dönüşü var. Ondan yəni hər şeylə, müəyyən şeylə bərpa etmək olur. Amma bu dəqiqə günümüzdə bu sahədə, ümumiyyətlə, incə sənətdə ən, belə deyim sizə, ümumiyyətlə bilinməyən, tanınmayan bir dənə sahə var ki, mozaikadır. Bundan ümumiyyətlə çox insanın xəbəri yoxdur. Hər kəs görür, amma mozaika nə olduğunu bilmir. Mozaika bu dəqiqə şəhərimizin hər yerində var. Mozaika nəyə deyilir? Görkəmli, belə deyək də, tarixi abidələrimiz var ki, binalar var. Qırmızı kərpişli binalarımız var ki, Nizami Gəncəvinin xırda-xırda, rəngli daşlarına yığılan. Buna mozaika denilir. Amma bu mozaikanın nə olduğunu hələ ki, belə deyim sizə, toplum çox uzaqdır. Çox təəssüflər ki, ümumiyyətlə maraq da yoxdur. Yəni, bir də yəni, bu sahədə bu dəqiqə fəaliyyət göstərən bir yer də yoxdur. Mozaika ilə bağlı. Mozaika, yəni mozaika bu dəqiqə ümumiyyətlə alt təbəqədədir.
Aha, çox maraqlıdır ki, siz vurguladınız bunu. Mən də indi düşünürəm ki, son dönəmlərdə şəhərimizdə də heç bununla bağlı işlər görülmübməz. Malvarikal işlərini görmək mümkün deyil. İndi, məsələn, sizin vurguladığınız həmin o Nizami Gəncəvinin də mozaikasının yığılması. Yeni Gəncədə hal-hazırda yerləşən iki bina var, onların üzərində var. Nizami Gəncəvinin də həmçin orada mozaikadan rəsmi yığılıb. Əslində, biz onu görürük, düzdür. Yenə deyərdik ki, görüb şahid olmağa bir neçə nümunəmiz var ki, ən azının haqqında danışa bilirik. Amma maraqlı bir məsələyə toxundunuz. İndi son dönəmlərdə fəvvarələrin içlərinə müəyyən qədər bəzək vurulur onlarla. Amma rəsim formasında deyil, sadəcə bir maraqlı daşlar olduğu üçün. Yəni çox insan heç mozaikanın nə olduğunu bu baxımdan bilmir. Bəli, bəli. Sadəcə dekor amaçlı, görsəl kimi qəbul edirlər. Amma halbuki bu dəqiqə şəhərimizdə heykəldən çox, rəsimdən çox tarixi abidələrimizin hər yerində, demək olar ki, hətta yaşayış binalarında belə mozaika əsərləri var. Bir də bu mozaikanın tarixi, yəni heykəldən də daha çox keçmişə dayanır. Amma bu mozaikanı nədənsə, belə deyim, yəni çox arxa planda qalıb. Hər kəs baxır, amma onu şəkil olaraq qəbul edir. Amma biraz yəni düşünmürlər ki, yəni biraz o formalaşmır ki, görürsün, nə olan şeydir, xırda-xırda daşlardan yığılıb, nəcür bir sənətdir. Həm də çox səbir tələb eləyən bir işdir mozaika. Biz heykəl taraşlığı burada vurğuluyuruq ki, bəli, onun cizgiləri, ölçüləri, müəyyən qədər nə necə olmalıdır, onu biz görməliyik. Amma mozaika da bilavasitə şəklin tamamlanması məsələsidir. Bəli, bəli. Yəni, daşları səhv salmaq heç cürə olmaz qəti şəkildə. Biz davam edəcəyik söhbətimizə, artıq verilişimizin son dəqiqələrindəyik. Amma mən Könül xanımın yenə də masasına yaxınlaşmaq istəyirəm. Könül xanım, əl işiniz deyəsən tamamilə bitdi. Aha. Mən istəyərdim əl işini bir də biz kameralarımızda göstərək. Bəli. Aha. Təşəkkürümü bildirirəm sizin üçün. Aha. Gəncə İncəsənət Diyarından, Ülviyə xanımdan, Zülfiyə xanımdan və mənim tərəfimdən. Mən istəyərdim göstərək kameralarımızda əl işi görünsün. Bəli. Demək. Çox gözəldir. Əl işinizə məxsus hazırlanıbdır. Həqiqətən də çox gözəldir. Təşəkkür edirik. Minnətdarıq sizə. Bu sabaha özəl. Bəli. Baxın, hal-hazırda da görürük. Bu sabaha özəl. Gözəl bir əl işidir. İncə düşüncəniz üçün təşəkkürümüzü bildirir Könül xanım sizə. Ən özəl yer haradadırsa, biz həmin o yerə də məhz bu hədiyəni qoyacaq. Və hər zaman baxanda da sizi xatırlayacaq. Və mən istəyərdim, mikrofonu götürəsiniz. Nə demək istəyərdiniz bizim tamaşaçılarımıza? Yenə bugünkü mövzumuzla bağlı, bugünkü buyurun. Bugünkü mövzu həqiqətən çox gözəl mövzudur. Ancaq inşallah ki, düşünürəm ki, daha da genişlənər, daha da yeni növlər yaranar. Çünki bu, mən düşünürəm ki, bu da heykəltaraşlığın bir növüdür, bir qoludur. Deməli, fikirləşirəm ki, insanlar gərək yeniliklərdən qorxmasınlar. Mən buna, məsəl üçün, hobi kimi yanaşmışam. İçlərində, qəlblərində varsa da maraq, incəsənətə. Bəli, bəli. Yəni çıxartsınlar, arxasınca getsinlər. Hansı sahədə olmaqlarına baxmayaraq, yəni davam elətdirə bilərlər. Araşdırsınlar, tapsınlar, ləvazimatları tapsınlar. Hansı sahədə əgər onların həvəsləri varsa. Və bir daha demək, Artland Gəncə İncəsənət Diyarının tərəfindən, Zülfiyə xanımın, Ülviyə xanımın və mən, Könül müəllimənin tərəfindən sizə təşəkkür edirəm. Bugün bizi dəvət elədiniz və biz də öz əl işlərimizi göstərməyə şərait yarandı. Az da olsa hədiyəmizi çox qəbul edin, sizə özəl hazırlandı. Bu sizin şəxsən özəl, bu da bu sabah kollektivinə, verilişinə özəl. Mən də sizə təşəkkürümü bildirirəm gəldiyiniz üçün. Əliniz qolunuz var olsun. Çox sağ olun. Yəni həqiqətən təkcə hədiyyələri deməzdim. Ümumiyyətcə əl işini ərsəyə gətirmək sənətkar üçün çətin bir məsələdir. Bəli. Çünki orada sənətkarın zihni zəhməti də var. Gedir, bəli, bəli. Buna görə də mən sizə sağlamlığı arzulayıram hər zaman. Çünki bu əl işlərini ərsəyə gətirmək üçün sizə möhkəm bir can sağlığı lazımdır. Çox sağ olun. Təşəkkür və inşallah sizin uğurlarınızı yenə də bax bu studiyada işıqlandırarıq. İnşallah. Yenə də qonağımız olarsınız. Minnətdarıq gəldiyiniz üçün. Təşəkkürlər. Sizə təşəkkür edirik. Sağ olun. Və beləcə artıq Könül xanımla da sağollaşdıq. Onun da əl işlərini gördük. Demək olar ki, gənc bir xanım olaraq müasir dövrümüzdə dekorativ tətbiqi sənət deyərdik ki, bunun bir növünü də bizim üçün göstərdi və gözəl bir əl işini gördükdən sonra söhbətimizə növbəti sualla davam etmək istəyərdim.
bu mövzunu müzakirə edərkən bir çox məqamlara toxunduq. Amma tamaşaçımızın indi toxunduğu məsələ çox maraqlıdır. Yazır ki, salam, hər vaxtınız xeyir olsun. Mən özüm də heykəltaraş olmaq istəyirdim. Valideynlərim icazə verməsə də. Amma bu sənətə marağım var idi. Onu sizə deyim ki, əgər valideynlər bir şəxsiyyətin formalaşmağında müəyyən qədər imkan yaratmırsa, inanın ki, o millət üçün, o xalq üçün ən böyük pisliyi edirlər. Mənə elə gəlir ki, valideynlər bu barədə uşaqlarının fikirlərini, istəklərinə qayğı ilə yanaşmalıdırlar ki, qoy onlar bir sənətkar kimi formalaşa bilsin. Aha, belə bir fikirdir xalqına, millətinə, demək olar ki, yaralı bir şəxsiyyəti məhv etmək kimi vurğuladı bizim tamaşaçımız və deyir ki, əgər belə bir hal baş verərsə də, mütləq şəkildə biz bir sənətkarı sanki qoymur üzə çıxsın, tanınsın. Ləyaqət müəllim, fikirləriniz nədir? Seçim düzgün olmalıdır. Aha. İndi mən deyim, valideynə mən qəti qərar verim, yoxsa sən bu yoldan get, onun yolu deyil. Ona görə seçimi düzgün eləməliyik, cavanlarımızı düzgün yönətməliyik. İncə sənətdən ayırmaq olmaz. Əgər başarırsa, qoy işləsin, laf gözəl. Ən ali sənətdir. Mən bu sənətlə yenə deyirəm, fəxr edirəm. Gözəllik yaradırıq. Biz hamımız gözəlliyin keşisiyik. Bu cavanlarımız da işləsin. Yəni, seçim düzgün olmalıdır. Ona görə də o vaxtında, o gənc nəsil öz seçdiyi sahiyə yönəlirsə, o irəli gedir, pillə-pillə. Əks tədqirdə elə bir ki, onu vaxtını alırıq da, belə deyək, geri salırıq. Yəni, necə ki, mənim başıma gəldiyi kimi. Aha, bilirsiniz, heykəltaraşlar bir mənalı şəkildə daşlardan şəxsiyyət yaradanlardır. Mən bunu heykəllər və büstlər barəsində deyirəm. Amma digər məsələlərdə onlar həyat yaradırlar. Çünki ona baxanda, əgər biz o heykəldən baxırıq, zövq almırıqsa da, ondan bir nəsə bir duyğu ala bilmiriksə də, bunun da bir mənası yoxdur. Ona görə lazımdır ki, hər kəs öz sevdiyi peşədə, öz sevdiyi sənətdə olsun. Bu zaman ölkəmizdə çox gözəl şəxsiyyətlər də, sənətkarlar da formalaşır. Bizim gənclərimizə nə demək istəyərdiniz? Buyurun, Aslan bəy, seçdik. Gənclərimizə deməkdə, hətta belə səsləməkdə məqsədim odur ki, maraq var. Akademiyada olsun, kollecilərdə olsun, Əzimzadə olsun, müəyyən dövlət səviyyəsində fəaliyyət göstərən tərdis mərkəzləri olsun ki, yetərincə tələbələr var. Sadəcə bu tələbələr oxuyurlar, həvəsləri də var, işlər də ərsəyə gətirir. Müəyyən bir zaman aşımından sonra, o diplomu əlinə aldıqdan sonra biraz elə bir, siz necə bir toplumda biraz elə bir sadəcə bir qorxu hissi oyanır ki, mən bu işi tutdura bilərəmmi, oturda bilərəmmi? Yəni, belə bir düşüncə tərzi var, amma tam tərzi. Yəni, onları bu sənətin üstünə getməyə çağırıram ki, həqiqətən cəmiyyətimizdə bu dəqiqə maraq var, həddindən artıq var. Sadəcə bu, siz necədir? Tək atalar sözü var, tək əlində səs çıxmaz deyək. Yəni, üç şəxsiyyət oturdu burada. Bizim kimi nə qədər burada ölkədə, şəhərdə sənətkarlar var ki, biz necədir? Yəni, bir ayrıya gəlmir. Yəni, yumruq kimi birləşmək lazım ki, millətdə, cəmiyyətdə topluluq, o sevgi hissi var. Sadəcə onu birləşib ortaya çıxartmaq lazım ki, sevilsin, tanınsın, ortaya çıxsın. Bəli, dəyərli tövsiyələriniz üçün təşəkkürümü bildirirəm. Kazım müəllim, siz nə demək istəyərdiniz gənclərimizə? Gənclər də bilməlidir, Aslan müəllim dedi. Hər hansı bir sənət, heykəltaraşlığın rəssamlıqdan başlayır heykəltaraşlıqda. Bunun da yolları var. Hərə bir yol seçir özünə. Hər bir yolun axırında bir işıq var. Sadəcə qorumadan, büdürəmədən, büdürəyərək də olsa, ancaq getmək lazımdır. Aha, o işığı tapmaq lazımdır. Bəli. Təşəkkürümüzü bildiririk. Buyurun, Ləyaqət müəllim, sizin də fikirlərinizi eşidək. Mən də əzim, dəyanət, zəhmətkeşliyi arzuluyuram. Hər bir sənət işdir. Hər bir sahə sahədir də, qutvarlı müəllimdir. Bəli. Əgər zəhmətkeşsənsə, davamiyyətin varsa, o sahədə irəli gedə bilərsən. Tənbəl oldunsa, sən heykəltaraş ol, rəssam ol, elə evində oturacaqsın. Ona görə çalışmaq lazımdır, qoça olmaq lazımdır, həyatla ayaqlaşmaq lazımdır. Həyat mübarizədir. Mən yenə deyirəm, qoçaqların tərəfində və bu şuarım var, qoçaqlar irəli. Ümidvaram ki, tamaşaçılarımız, gənclərimiz sizin hər birinizin tövsiyələrini dinləyəcəklər və buna əməl edəcəklər. Elə biz heykəltaraşlıqdan danışdıq bu sahədə. Mən də sizə uğurlar arzulayıram. İnşallah daha gözəl işlərinizin ərsəyə gəlməsini biz də gələk, görək. Təşəkkürlər gəldiyiniz üçün. Və beləcə, əziz tamaşaçılar, bir verilişin də sonuna gəldik, çatdıq. Ümumiyyətcə, sənətkarlar hər zaman sənətdə öz xəyallarını, duyğularını yaşadanlar deyildir. Onlar hər zaman ruhu və duyğuları yaşadanlardır. İndi isə sağ olun, salamat qalın.